Salam dəyərli vətənlərim, hər birinizi salamlayıram. Mən Canavar Qabil sizlərlə canlı yayımdayam. Aləm dəyib bir-birinə, indi Qabil gözəl-gözəl yayım eləyəcək az sonra. Getdik. Deməli, burada nə xəbərlərdir? Bu Türk yayır burada. Deməli, Hasan öz telik yazır. Oxuyaq, problem yox. Yoxdur. Türk liderdən uzaq doğru durduğum için çox üzgünüm, məsələn də başa düşdüm. Amerikan Orta Doğuda çox sərt operasyonlar yapıyor. Bənzərsiz ya da qarşı tərəfdasınız. Bənlə siz ya da İngiltərə, Çin, İsrail, İran qismən Türkiyə bərabərdir. İngiltərə, Çin, İsrail, İran qismən Türkiyə bərabərdir. Amerika, Rusiya, Avropa bərabər. Amerika bu ölkələrə operasyon Amerika enerji təchizat yolları kontrol etmək üçün çox kiçikli operasyon. Sənin bu sizin Amerika düşmənçiliyiniz nədir, mən bilmirəm. Allah sizə, ay türklər, ağıl versin, ağıl. Allah sizə ağıl versin. Hə. Amerika düşmənçiliyini bilirsinizmi? Hələ bu Amerika düşmənçiliyinə keçəyim, yoxsa hələ biraz tozlanma danışaq? Tozlanma danışaq Amerika düşmənçiliyi. Amerika bu diktator hansı ölkədəki yaramaz bu Şərdoğan var ya, o Şərdoğan minəni əmin eləyib, o Şərdoğan onu Şərdoğuddu, Ərdoğmuyub onu. Özü atası tərəf Yezdi Kürdü, anası tərəf Gürcüstan Yahudisi, özü Şərdoğan, qarısı tərəf Ərəb və salam. Belə yaramaz diktatorların hamısı Amerikanı sevmir. Çünki Amerika bütün diktatorların sonuna o tək idarəçilik, o müəyyən o rəis, məyis, o götün davana dəyə-dəyə qaçırlar Erdoğanın yanında. Belə şeylər Amerika sevmir. Ona görə deməli biri belliyir. Deyir ki, Qadir, bəs nə tər olur elə? Deyirsən ki, sən bir çıxış eləmişdin, demişdim, Amerika ordusundan gələcəm. Biri deyir, biz Rus ordusunu çıxartmaq istəyirik. Bəs Qabil, sən deyirsən təzədən Amerika ordusundan gələcəyik, nə bilim, nəyəcəyik. Allah sağ ağıl versin. Allah sağ ağıl versin. Götünlə yox, başınla eşit hər şeyi. Mən Amerika ordusundan gələndə əlbəttə ki, mən böyük bir mühafizə dəstəsinlə gələcəm, nəzərdə tuturam. Bu birincisi. İkincisi, dünya iki qütblüdür. Ya Putinin ordusu olmalıdır, ya Amerikanın. Başqa şansı yoxdur. Sənin Türkiyəndə yoxdur mu ordu, Amerika ordusu? Ha, dünyanın harasında yoxdur Amerika ordusu? Ya Amerika ordusu var, ya da Rus ordusu var. Çox qutardı. Başqa alternativ yoxdur. Mənə bir dənə göstərə bilərsəm, İngiltərə İngiltərədir ki, Amerikadan yanadır, İngilistan yanadır. Hindistan İngiltərədən yanadır. İngiltərə Amerikanın babası olsa da, yəni artıq ya Allah. Ya Allah, yaxşı olacaq. Amerika yanlısı olan ölkələrə baxın, hamısı kef eləyir, kayf eləyir. Kayf, kayf eləyir. 28 Avropa ölkəsi, buyurun baxın. Ərəb ölkələri, buyurun baxın. Sənin ölkənin çıxan nefti, qazı Bəhreynlə, Dubaydan, Qətərdən, Ərəbistandan azdır mı? Ha? Bəs yaramazın bir yaramaz. Nədən sənin ölkən belə vəziyyətdədir? Nədən? İngiltərə sayı 2 milyon yoxsa Azərbaycana çatası qədər seron qaz. Yəni, biraz tərkib yaxşı qaz deyil deyə onu bizə pulsuz verir. Və onu niyə İlham Əliyev bizə satır? Çoponun İngilisi qazımızı da pulsuz verir də. Bizə yetəsi qədər, yetər o qaz hansı ki. Sadəcə olaraq sizin başınızdakı prezident deyil. Getdi hazırsınızsa biraz tozdan danışaq bu girişisi olaraq, bu nədir? Tozdan danışaq girişisi olaraq. Sonra biraz Naxçıvandan danışaq girişisi olaraq. Sonra keçək qlobal məsələlərə. Bu tozdan ha istəyirəm danışmayam. Çünki bir ara çox danışdım. Dedilər, öz məmləkətindən niyə çox danışırsan? Başqa yerlərdə olan hadisələri gözün görmürmü? Sözün açığı, haqq üçünə də sonradan rəis dəyişdi. Sonradan müəyyən dəyişiklər oldu rayonda. Yəni, insanlara qarşı mülayim dəyişiklər oldu. Hamı bilir hər yerdə hamını minirlər.
Bu arada Tovuzdan qulaq asanlar, atın linki o anası bayışlı cırıqlar, rəislər, icra başçısı baxsın mənim yayımıma. Atın onlar baxsın, indi bu saat aləm deyəcək bir-birinə. Dəli mətələrim, dəli soydaşlarım, mən eşit davranıram. Birincisi, görürsünüz ki, talışı, o birisini, bu birisini öz nəslim qədər sevirəm. Ancaq, dostlar, dəyərli vətən, son zamanlar Tovuz rayonu rəis müavinindən çox şikayətlər gəlir qulaqlarıma. O adam hələ məni yaxşı tanımır. Bu arada qınıyıram Tovuz cəmaatını. Çumosunuz mə, Tovuzdular. Ay Tovuzdular. Sizə səslənirəm, sizə. Çumosunuz mə? Mə? Siz ölün, sizi pis günə qoyaram mənə. Qovlarırlar. Yaramazlar. Yaxşı məni sevənlər də var, ümumiyyətlə yaxşıları da var. Yaramazlar. Sizlərəm mə? Nədə siz o qoylarlar döyülsünüzmü ki? Gələn rəisin başına torba keçirdiniz, apartırdınız. Bəliyar idi də, səhv eləmirəmsə. Qayı rəis, qayı rəisi Bəliyarı. Ha? Qayı rəisi rəis mavinindən üstün adamdı. Bəli. Aya tozdular. Sizin o qoylarlar özünü kişi hesab edir orada. Avangardıq, nə icra başçıları bizdəndir, nə o general arvadı cırıq Ramiz Zeynalov bizdəndir, nə bilim nə deyir. Bəs bilmirsinizmi ki, bu özcə vaxtı bu rayonun hər şeyini yediniz, ay qovlarılar. Hamısına aid olması da böyük bir hissəsinə aiddir. Bir tərəfdən deyirəm, qovlarılar halaldır sizə. Təşdir ki, o adamları çıxmaq şərtindən qovlarılar, quşçulurlar, halaldır sizə. Bütün 5 evdən bir-bir baxıcı, bir çöpçü. Bu xalqı kazıqladınız, bu xalqı tozduları elə tozdular mindi, deyir ağacı qurd içindən yiyə. İcra başlar hamısı gəldi bu qoyları. Otağına bomba da tulladılar, yenə təzdən gəldi. Sonra o birisi də biri də gəlibdi, o da elə qoylarla əlaqəli olsa da biraz qoylardan aralıdır. Nədir o? Zəhər Mamed. Bə osturan kuklalar nə də cicdallaqlar, Səlyanlı gəlib orada at oynadır. Çorsunuz mən sizə. Tozlar indi əyri qoyubdu, söymü sizi. Nə də mən başa düşürəm. Səlyanda məni sevən çoxdur Lənkəran şey, Neftçalada. Səlyanlılar, Neftçalalılar o bölgənin insanı ortada qalmır. Ya o tərəfli olur, götlər tərəfə keçir, ya kişilər tərəfə keçir. Başa düşürəm, 90%, 95% onlar məni sevirlər. Amma sevməyənlər də birbaşa rejimə köpəklik eləyirlər. Mən başa düşə bilmirəm. Bu Tovuz rayonunun polis rəisi hardan deyə özüm də bilmirəm. Mən bilən har aldı Tovuz rayon polis rəisi, yazın görün bura. Tovuz rayon polis rəisi har aldı, yazın görün. Neyse, rəis mavini Salyandan gəlibdi. Nədir, Niyaməddin də adı səhv eləmirəmsə. Niyaməddindir. Deyəsən eşitdim Bakıdan yaxşı evləri alıbdı bu 5-6 ay ərzində. Ha? Bakıdan yaxşı evləri alıbdı. Qara Prado zadı alıbdı eşitdim. Nədir o rəis mavini? Ha? Hocam burada yazdılar mı o toz? Buradasın. Ha? Nədə bir dənə Səlyanlı gəlib orada at oynadır. Dərsini verəmirsiniz. Özgə vaxtı mən ölümdən, sən ölümdən danışırsınız. Bir qarış torpağa görə qardaş qardaşın başını yarır. Bir qarış erməniyə torpaq vermir. Bu boyda qəhrəman rayonu niyə adını batırırsınız? Niyə bir dənə podpolkovnik gəlib yobana polkovnik bütün Tovuz rayonunuza çumarit eləyibdir? Ha? Niyə tutub onun arvadını gözü baxa-baxa qayırmırsınız? Ha? Bütün o dağdan 60-a yaxın bulaqları hər yeri tabana otuzdurub. Hər yeri. Mən başa düşə bilmirəm.
Yazan olmadı da burada reis Toğuz'un reisi hardandı? Mən maraqlıdır, mənim o mavim maraqlıdır, mavin. Nədir, ilanı Seyid Əhməd əlindən mi tutdular? Toz rayonunun o reis mavini, mavin Niyamettin. Sən ölüb, sənin ölümü dombaldı, ölümün ruhuna geyindirərəm səni. Benim Qabil'in beynini kızdırmayın ha, bir gecə. Bir gecə. Başka min cürə priyon var, elə bir dən priyon. Kəstirmə gedərəm, evinə ot qoyarlar, tozdular. Körpən, balan, arvadın, qəhbən hamısı. Od içində qovrula qovrula yanar. Cındır oğlu cındır. Hələ sən tozluları tanımıyorsan. Mən başa düşə bilmirəm. Bu adam niyə bu boyda rayonun sahibkarlarına boyda divan tutur? Bilmirsən mi Qabil sülhdən yanadır. Qabil qan tökülməyinin əleyhinədir. Ay tozdular. Ay siz də axmaq adamlarsınız. Başınız xarabdır. Bunu bir dənə Bunu tora salamırsınız mı? Başa düşemiyorum. Bu boyda bir obyektlerden pul alır, yığır, ne bileyim neyin yer. Bunun bir tane açığını verin ona anasını ağladım da ne? Her gün ona göre İlham Əliyev'i mehriban ağzına verim de ne bak burada. Əməlli başlı o kalkıp verir ama böyle. Əməlli başlı verim de ağzına. O kimdi? O şekiliniz adıma atın görüm o kimdi? O haranın küçüğüydü. O reis mavini. İnan Allah'a işimi cücüm atarım. Gece günü tozdan yayım eliyorum. Gece günü tozdan yayım eliyorum. Ancak toz. Kanalın da adını değişerim. Toz haberleri koyarım. Ben bilirim neçe harda kahvehaneler var. Harda narkotik satırsınız. O günden mi atırlar tozdan narkotik satırır reis mavini. Kül başınıza sizin, pu yüzümüze sizin. Bilif demeyenleri deyirəm ha. İndi o, nədir o, rəis mavini rayonda bazlıq eləməyib Ha? Halaldı talışlara. Halaldı talışlara. Bir dənə rəis, icra baş, göt baş atan kimi hər yerdən xəbər gəlir, belini qırıram. Niyə göndərmirsiniz xəbər? O rəis mavini Səlyandan gəlib, nədir, arvadının qızının pulunu alır, canını alır, bakirəliyini alır. Qudurmusunuz ya? Siz bilirsiniz ki ondan bir tane şey koysan vilayet Eyvazov onun dalını dağıtacak. Bilirsiniz de. Oz da bilirim hükümetin sonuna bir il kalıptı. Ben dedim ama. Qabil prognoz verdi. Qabil ele bele Qabil de öl. Ha! Gördünüz mü? 5 gün bundan qabaq dedim ki növbəti Paşinyanındır. Növbəti Paşinyanındır dedim. Hedef. Dedim mi? Dedim sərhəddə gələsdi. Paşinyanın duçredi. Gördünüz mü? Bugün qəza iniş edibdi. Bəli, Paşinyan mal alıyır ki, hava birdən-birə buludlar var idi indi. Paşinyanın vertolyotunda hər cürə təchizat var. Birincisi. İkincisi, Paşinyana siqnal gəlib ki, səni vuracaqlar. Vertolyotu vuracaqlar. Paşinyan ona görə qəza iniş edibdi. Vaxtında. İlham Əliyevdən salam mələk eləyib Ayrılmış olsaydı yəqin ki salamat qalmayacaqdı. Ama İlham Əliyevdən salam mələk eləməmiş olub deyə xilas olubdu. Bugün gördünüz bütün dünya Qənimət bəy də paylaşdı. Bütün dünya medyası da paylaşdı. Qabil nə deyib yalan olmuyor və? Qabil gələcəyi oxuyur, gələcəyi görür. Qabil nə deyib düz olmuyor? Mən sizə dedim ki, dünyada nadir dünyaya gələn Allahın qullarından biriyəm mən. Məni tanıyanlar tanıyır. Burada trollar bir iki dənə ağzına bir iki dənə trollar burada mən söyüb ciddiyyətimizi güya ki yüngülləşdirirlər deməkdən de öyle hası qəh bənim balası deyə bilər də mən deyənləri. Sizin qarşınızda nələr dedim təsdiq olmadı. Hası göt doğulan deyə bilərdi ki, Putin 93% civarında səs toplayacaq. Hası göt doğulan deyə şey, üzür Putin 78, İlham Əliyev 93%. Bunu hası oğlan deyə bilərdi. Hası oğlan deyə bilərdi. Bu qədər olacaq hadisələri elə sonuncu gördüz, yani gənclər daha çox maraqlandı, daha çox paylaşılmışdı. Bayer
Qarabağ. Bakıda Şotu'da dedim, Almanya'da da. Dəqiqi 2-2, 3-2. Mənim indiyə kimi bir dənə səhv dediyim nə olubdur? Bir dənə Erdoğan demiş, hə? Dedim Erdoğan seçilməyəcək. Saxta yoldan gəlsə də axıra kimi prezidentliyini başa vurmayacaq. O adam tez öləcək. Əslində o keçən il bu qışda ölməli idi Erdoğan. Niyə nə deyəsən nəsə civədən zaddan vurdu müəyyən öhdəliyi götürmək üçün. Gördünüz bak, faldı, ağzım faldı, fal, fal, fal. 5 gün bundan qabaq dedim növbəti Paşinyandı. Gördünüz bugün qəza eniş edibdi. Birbaşa siqnal gəldi ki, buluda girən kimi vuracaqlar. Qəza eniş etdi. Paşinyan bundan canını qurtarmır ha. Paşinyana daha böyük bəla gözləyir. Mənə Qabil Türkoğlu deyərlər. Mən bilmədiyim şeyə qurt düşər. Paşinyanı daha böyük bəla gözləyir. Ona görə deyirəm. Məni kim adam deyir ki, İlham Əliyevin 25-ci il may ayının 23-ünə qədər ömrü var. O vaxta kim İlham getsə, mənə səs verməyən şərəfsizdir. Açıq deyirəm. Açıq deyirəm. Bu qədər net gələcəyi görürəm. Bu qədər deyirəm. Nöqtə atış eləyirəm ha. Nöqtə atışı. Nöqtə atış eləyirəm. İlham Əliyevin kitabı sentyabr ayına qədər bağlanacaq. Avqust, sentyabr. Maksimum oktyabr. İlhamın kitabı var. Bəlkə də o vaxtı getdi. Ancaq maksimum İlham Əliyevin 25-ci il may ayı. Dedim sizdən əhd-i peyman bağladım ki, o vaxta kim İlham Əliyev getsə mənə səs verməyən şərəfsizdir. Bu qədər irəlini görə bu qədər nöqtə atış eləyirəm. Hələ bəlkə də birazdan İlham Əliyevin dəqiq ömrünü, dəqiq hansı gün məhv olacaq onu da deyəcəm inşallah. Ha, Qabil də ki, Osman qızınla dalaşmadın mı? Taliban dedim hökumət başına gələcək dedi, yox. Ayrılıb tüpürmədim onun kanalına. 3 günə Kiyev alınmasa bu bir oyundu. Buna inananı qoyundu. Rusiya dağılacaq. Bunu deyən mən də öyləmi? İstiqamət ona doğru getmirim. 4 milyon insan ölüm döşəyində qalacaq. Virus yayacaqlar. Bunu deyən oğlan deyil mi? Aylar öncə. Sərhədlər bağlanacaq. Haçan deyirdim? 19-cu ilin may, iyun, iyul aylarında. Əli Kərlinin mitinginə qədər. Hətta mitingdən sonra da dedim. Deyən mən də öyləmi? Gəncənin vurulması, Tovuz təxribatı, pensiyaların kəsilməsi, hamısını deyən mən də öyləm. İndi yalandan deyirlər, Ruslar Qarabağı tərk elədi. Tərk zad eləmədi, Ruslar hamısı oradadır. Daha da vəhşi vayiska gətirirlər Qarabağa. Lukaşenko açıqca gəldi, ay qoyunlar. Lukaşenko, mənə inanmayanlara deyirəm ha. Açıqca gəldi Lukaşenko dedi ki, Qarabağda Rus ordusu üçün hərbi baza tikəcəyik. 420 nəfər zabit üçün də hərbi şəhərcik. Açıqca dedi bunu. Dünənlərdə dedi ki, Qarabağ üçün İlham Əliyevlə danışmışıq. Daha böyük bir məxfi planımız var. Mən başa düşürəm, mənim torpağım üçün Lukaşenko kimdir ki, gəlib məxfi plan cızsın, nə bilim, Putinlə deyir danışacağım bu məxfi planı. Bu kimdir? Haranın daşacağının başıdır bu? Hə, neyse uzatmayayım sözümü. Hemen dedim ki, İlham Əliyev bir həftəyə də gedə bilər. Bir aya da, 2 aya da, 3 aya da, 5, 6, 7, 10, 11, 12 İlham Əliyevin en sonuncu ömrü kimin? 25. il may ayının 23'üne kadardı. 23'üne kadardı. Mən dediyim sözümə düz çıxsam, mənə səs verməyən şərəfsiz namussuzdur. Bax gör haçan deyirəm ha, hansı ildə deyirəm ha. 24-ün may ayının 24-üdür də səhv eləmirəmsə. 24-cü il may ayının 25-idir. İndi deyirəm mən. Görürsünüz. Mənə qara şaman qabil deyərlər. Mən gecələr yatmıram. Ostra ostra. Mən gecələr iş görürəm, iş.
Dedim size. Bu Tovuz rayonu reis muavini. Ne de o? Niyameddin. Patpolkovnik. Kudurup be o. Ben tanımıyorum ha orada. Ha? Allah'tan bendeden keçip bizine kamanda veririm ha buradan. Otta kamandasın. Bir cilve komanda veririm ha. İnan Allah'a. Kabil için ölüme gitmeyi isteyen oğlanların sayı hesabı. Bize otta komandası veririm ha. Bize ve toza ana bacı ölü diri. Söğüş soyarım. Tarih koyarım. Tozluları kaldırarım ayağa ha. Bak o patpolkovnik'e göre. Niye koymursunuz he? Salamat burada. İşimizi göre. Benim işim Tozda patpolkovnik olmaktı mı? Oraya reis mavini gelmekti. Benim işim İlham Əliyevi reddeliyip onun yerine gelmekti. Ben durup Türk küçükten oynamaya vaktim mi var ben? İndi o Tozun reisi patpolkovnikin mene bak siz cöne cındır adamlarsınızsa bunu bilene tozlara diyelim ha. Bunu bilen tozlara diyelim ha cındır adamlarsınız. Ne kehpesiniz ki? Hansı ki? Siz o reis o patpolkovnikin yattığı kızı da bilirsiniz. Fırlandığı kehpeni de bilirsiniz. Onun cinayetini de bilirsiniz. Onun yeçe başlığını, onun narkotiksa her şeyini bilirsiniz. Elinizde subutlar da var. Ama mənə o subutları atmırsınız ki, bir dənə abrımı, həyamı itirmədən bir dənə subut qoyum, Vilayət Eyvazov onun dalını dağıdı, rədd edib en azından dəyişsin. Siz üçün belə cındırsınız. Bilib eləyib, bilib deməyənlər deyirəm ha. Toz rayonunda o müxtəlif vəzifələrdə işləyən tozdular var. Onlar daha çox bilirlər belə şeylər. Çeriz-çeriz mən xəbər ötürənmədiniz? Hə? Nədir indi gərək? Abrımı itirəm burada o reis patpolkovnikin şəklini bura küncə bir ilişdə qoyam ona görə bax burada ancaq Leyliyə, Mehribana, İlhamın nəvələrinin ağzına verəm. Hə? Ondan sonra ayılsınlar. Astara Lənkəranın gününə salam. Hə? Bütün o dağ tərəfi bütün o dağ tərəfi 60'a yaxın restoran var orada. Kafe var. 2 stol qoyub, biri 500 stol qoyub, biri 15 stol qoyub o sərin yerlərdə. Hamsını 250 manatdan tut 1000-1500 manata qədər tavana otuzdurubdu. Həmən o Səlyandan gələn o şeyxor gədə. Ha, tozdular. Ha, o boyda Ermənistanın götünü dağıttınız. Bir dənə Səlyan anasına donbaldı çaldıramırsınız ha. Siz ölün el eləmin. Söyüm sizi batırım ha. Bir dənə Səlyan Petro'nun öhdəsindən gələmirsiniz ha. Ha? O Səlyan Petro'larını mən yaxşı tanıram ha. Yaxşıları can qurbanı. O Səlyan Petro'larını mən yaxşı tanıram ha. O Səlyan Petro'nun qabağında durmasanız. Sizi mine mine gedəcək. Onlarda abır həya qanacaq yoxdur ha. Onlar da körpənizə qədər hücum eləyəcək. Axırıncı cibinizin qəpiyinə qədər meyl eləyəcək. Qabil kim oğlanları ölüb ki o Tovuz rayonunun hasa bir Səlyan Petoğu gəlsin orada. Cəmaatı quruzdasın ha. Bilmir ki o 40 dənə, 50 dənə, 60 dənə o sadə kətçilər hərəsi 2 dənə, 3 dənə, 5 dənə stol qoyub orada çabaq çəkirlər. Mangal qoyublar ki 5 manat pul qazansınlar. Bilmir ki o cəmaatdan həmən ayda 500 manat, 1000 manat arenda alanda məcbur olub onu cəmaatın canından çıxardacaq. Bilmir. Ha? Onun ailəsiz adı kimdi? Hara aldı ne? Alo. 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 Her vaxtın xeyir. Sağ ol, yayındaydın. Ne məsələydi? Sağ ol, var ol. Ne məsələydi? Dedim ya. Sağ ol, sağ ol. Sağ ol, qadın. Sağ ol, var. Sağ ol, sağ ol, qadın. Mən buradan deyirəm. Ömür boyu tozun pulunu yiyən qovlarılar. Bütün vəzifədə siz dərsiniz.
Nədə? Siz də öhdəsindən gələnmirsiniz o podpolkovnikin? Ha? Mən sizə demişdim ha, İlham Əliyev var ya o yaramazın. O yaramazın göstərişinlə bütün iş adamları hamısı tavana otuzdurulur. Və o podpolkovnik nə poxdur ki, o podpolkovnik nə poxdur ki? Toz rayonunda bütün sahibkarları tavana otuzdursun. Demək ki, yuxarıdan gəlib əmir. Rəis sözünü pis eləmək istəmir. Ağıllı adamdır ki, rəisdir o adam. Rəislər, necə deyərlər, batya olurlar. Rəislər bilirlər, həmi kiminsə adamları olurlar, pulunu verib gəlib oturur orada, buğlana buğlana, dəmlənə dəmlənə. Özünü pis eləmək istəmir. O mahvinlər, zadlar baskı uyğuluyor. Rəis də deyir, şikayət olsa mənə gəlsin, yuxarı getməsin. Mən özümü yaxşı aparım. Tozdular. Sizə Kitayski yox, Turetski göstəriş verirəm. O qəhbənin balasının tədbirini görün. Mənə atın, mən tədbirini görüm. Yoxsa yazıqdır. Onun balaları yazıqdır, ha. Hasa bir başdan xarab tozdu, gedib yavanın burnunda oynatmasın. Rəis mavinimiş, daşşaq başıymış sənə, sabah səni ananın ağzına əmizdirəcək o tozdular. Rəis mavinimiş, bütün deputatlar, mevdatlar hamı post-Putin dönəminə hazırlaşır. Çünki o şey hamı özünü yaxşı göstərmək istəyir xalqın yanında. Daşşaq oğlu daşşaq, amcello gədə, Niyaməddin sənə daşşaq başısan. Əbə bilmirsən ki, o toz ayağa qalxanda sənin körpəni də bələkdə tikə-tikə doğrayacaq. Ha, bilmirsən sən? Tozlulara pislik eləmək olar ə? Gicdallah qəhbə cırıq balası cırıq. Səliyan qəhbəsi, petoğu. Səmətrun elə bunlara görə deyilmiş də, buna görə deyilmiş. Petoğ, sən kimsənə gəlib toz rayonda cəmatın racon kəsif hamıya tavana otuzdurursan. Demirsən bir gicdallah tozda çıxıb ananı bacını donbaldıb qayrar. Mən bu gündən sonra Toz rayonunda icra hakimiyyətinin, polis rəisinin bütün neqativ işlərə, narkotik satışı, qəhbələr, qəhbəxana, mənə deməyən tozunun, bilif deməyən tozunun var yoxmu qayırsınlar, bütün azərbaycanlılar, talışlar. Bu gündən sonra o başlayıcı çimərlik var idi, insan qılları axıdırlar. O suyundan belə, o qıllardan belə, hər evdə olan qəhbələrdən belə. Get, qayır, çək ki, nə videonu, özünü çəkmə, ya səhsiz məyat. Harada qəhbəxana var, harada narkotik satırlar, nə uğraşdıq var, o yollar, o bağlı yollar, o uçurlu dağlı yollar, hər şey çəkin məyat. Belə getsə ancaq tozdan danışacaq. Göt oğlu göt, qəhbə, səliyandan gəlib, tozda kişi yox imiş ə. Tozda kişi yox imiş ə. Bu gəlib ki, cavan-cavan qızlarla qayrışır. Bazlıq eləyir, qara prado alıbdır, pradoda qızlar gəzdirir. Qəhbə balası, qəhbə, səliyan petoğu. Götünüzü qayraram ə sizinə. Nəslinin ağzını qayraram ə sizinə. Sənin nazirinin arvadının 40 dənə yarım istəkən sperma boşaldaram ə. Qəhbə balası, qəhbə. Sən elə görmüsən qabili şeyin açıb burada İlhamın arvadını, qızını qayırmağı. Abrımızı itirməyək də qələbiyə yaxınıyıq. Avropa, Amerika qabil deyir. Abrımızı itirməyək də. Cıncıq oğlu, cıncıq. Buna bax, cırıq səliyan petoğu gəlib tozluların götün ağaç soğa-soğa pulunu alır, hə? Qovlarırlar. Ramiz Zeynalov. Sənə paqon verən arvad uşağına əmizdirələr. Ramiz Zeynalov. Cındır oğlu cındır. Hara baxsan, hə? Nə də bu da prezidentdir, bir vaqonla gəzək. Uzaq başı bir polis serjantından gəzəcək də. Bu qəhbən balası, qəhbə. Dur, göt, qulağına tuva ağzına verəmirsiniz, hə? Hə? Nədə ora talışları göndərə ya, tozda problemi həll eləsinlər.
Rövşən Lənkəranski kim adamları ona görə öldürdülər də Bəxtiyarları. Belə qəhbəlik eləyə bilərdilər ə. Budur bax, şəhid anasını zorlayırlar. Bax, budur bax. Ala. Buna bax, buna. Buna bax, buna. Dəyələn vətələn. Kim harda kim istəyir qayırır. Kimin harasına da bilinmir. Buna bax, buna. Bəyəkləri qarşıma çıxıb bu mənim. Cındır yığını cındır. Sabahları bunun öhdəsindən gəlməsəniz, gələ bilməsəniz, başqa cür eləyəcək ha. Ala baxın. Baxın. Ona görə dostlar, dəyərlən vətənlərim, bunları var yoxunu ağlatmaq lazımdır bunları. Şərəfsizlərin. Hani hocam bu çıxırım ortaya, baxın. İstəyirəm təcili xəbəri sizlərə çatdırım. Beyləqanda şəhidin anasını zorlayıblar. Bu zorlayan oğraş isə deputat Bahar Muradovanın qohumudur, yaxın qohumudur. İndi isə aidiyyatı qurumları səslənir. Beyləqanda da şəhidin anasını zorlayıblar. Ha, bu Səlyanının kötünü dağıtmasaydınız sabah orada tozda şəhid anasını qayıracaq bak. Özde qayıranlar elə bil adamlar deyirlər ha. Hani o şey qəhbə balası hani o cırıq balası. Ha cırıq balası neydi o? Kılıcov, İlgar, Kılıcov. Neydi o Kılıcov? Kılıcov, Kılıcovlar. Ha? Neydi o birisinin adı neydi? Kılıcov İlgar o birisi bir de vardı kardeşi. Bir evde iki general. Prokuratura baş prokurorun mavinleri. Mavini hem neyi? Kemal Kılıcov bir de İlgar Kılıcov. Haradasınız ya göt verenler? Petuklar. Bir Səlyanlı gelir tozlar orada emizdirir, çaldırır. Haradasınız ya? Ne şey Kamran Əliyevin arvadının dallağını mı yağlayırsınız? Götünü mü yağlayırsınız Kamran Əliyevin arvadını? Ha? Gic dallaqlar. Sen onu rütbeleri götünüze sokacağım sizin. O bütün her yeri tavana 30 durufta bir tane podpolkovnik var orada. Reis muavineymiş. Ne taş şahbaşıymış. Selyan Petoğlu. Səlyanın yaxşı oğlanlarına eşq olsun. Ne bu Petuxdan gedir söhbət. Məni ən çox sevənlər Səlyandadırlar. Ona görə mən son xəbərdarlığımı elədim ha. Bu arada Toz rayonundan mənə xəbərlər atın. Eşitmişəm yollar dağılıbdır. Hər yerdə qiymət artıbdır. Qəhbələrin sayı hesabı yoxdur. Evində qəhbəlik eləməyi şey önəm verirlər. Əvvəl Qazaxdaydı bu proses, indi Tovuza da sıçrayıb. Hərə bir kirayə ev tutubduq, Şəmkirdən oradan buradan gəlir, sonra evində klient qəbul edir. Hər yeri çəkin, lazımdır gedin bazlıq eləyin çəkin. Bütün o mini yupkalı kafeləri, hər yeri çəkin, maa atın. Mən başa düşməyəm, o arvadı qəhbə Tovuz polislərinə qayırır. Orada xüsusi vəzifəli şəxslər var Tovuzun, polislər var. Onlar niyə peysər atata gedirlər? Ha, razı olurlar bir bu qıraqdan Səlyandan gələn bir qəhbə balası. Racon kəsir ha hamı ya. Onun arvadının dallağının klitrasını kəsib onun Vilayət Eyvazova qurudub qaxac deyə çeynətdirməyəcəyəm mə mən. Ona deyin ağıllı olsun ha. Bircə gecədə tozu qaldıraram ayağa. Ana bacı qalxmayan anasına bağışına söyərəm. Ölüsünün ruhuna söyərəm. Gecə gündüz 20-ci nəfər ayağa qalxsa onun dalını dağıdacaqlar. Mən kifayət qədər bilirəm Tovuzda əməlləri. Ama mən subutulu ortaya qoymaq istəyirəm. Subutulu. Qəhvəxanaların videosu. Siz hamınız çəkin göndərin mənə. Və salam. Mən daha bu mövzuya bir də toxunmaq istəmirəm. Həkim soruşuram hamı qiymət qalxıb o əsirlik dərəsində. Ha niyə qalxıb? Ha rəis 500 manat, 1000 manat ən balaca 200 stol qoyulan yeri 250 manat quruzlayıbdır. Rəis muavini. Bax sabah inqilab olacaq ha.
Sabah inqilab olacaq ha. İnqilab olacaq. Hər rayonda belə oğraşlar var ha. Körpəsinə acısanız qəhbə südü əmifsiniz. Mən deyirəm ha. Mən sonra prezident olandan sonra hamısını qanunla cəzalandıracağıq. Mən oğlum Əli Kərimov. Bax deyirəm, inqilab olacaq ha. Hər rayonda 10-15 nəfər belə göt verən var. Körpəsinə belə acısanız qəhbənin balasısınız. Körpəsinə acımayın. Birdən ola bilər rayondan qaçar Səliyana harasa da kimsə harasa qaçır. Artıq orada da salamat buraxmayın. Nə də mat texnika nədir, nədir ki? Vəssalam. Körpəsinə acısanız qəhbənin balasısınız. Bütün Azərbaycan xalqına deyirəm ha. İstəyir çevik polis alayında. İndi niyə maska tağıb cəmaatı döyürlər? Çünki üzü tanınmasın. Çünki sabah doğrayacaqlar. Onun üzü açıq olsa o xalqı həvəslə döymür. Hədi bildik də bunları bəzilərini, onlar cəbhəçilər tanıyırlar sifətini. Onları bildik. Amma rayondakı bu qəhbələri 5-10 nəfər qəhbə də oradan buradan gələn bunları yaxşı tanıyırsınız siz. Mən onlara deyirəm sabah inqilab olacaq. Yazıqsınız. Özünüzə yazığınız ya, o paqon taqanda adam gicdallaq olur. Mən də paqon taxmışam. O mayorumu pul istədilər mayorumun. Vah hər də göt möt var rütbə aldı pul verdi. Amma mənə mayor rütbəsinə pul istədilər, vermədim mən, imtina elədim mayordan. Koroğlu silah çıxanda kişilik öldü dedi, dediyi kimi dedim daha rütbəni də pul pulla verirlərsə kişilik öldü. Alo, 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 bəli, nə idi? Alo. Dəyərli vətəndaşlar, dəyərli soydaşlar. Bunları başa düşür, sifətini hamısını tanıyırsınız da bunları. Bu da maska geyinən çevik polis alayı deyil ki. Sabah deyirəm sizə inqilab olacaq. Sabah inqilab olacaq. İnqilaba hazırlaşın. Mən bilirəm haçan olacaq. Bəziləri bellidir. Bəzi petxular belə eləyir bax. Ay qabi, səni döymək istəyən, öldürmək istəyən çoxdur burada. Gələnməyəs səni. Ay cişdallaq. Məni gətirən qüvvə gətirəcək ora birincisi. İkincisi, cişdallaq. 90% İlham Əliyevin ölümünü istəyir, öldürmək istəyir. Yaxın gedə bilirsinizmi? 90% xalqın sevdiyi qabil gələcək. Məni sevən oğlanlar sənin belə nəslini dombaldıq çaldırar. Məni sevməyən kimdə anası bayısı qəhbələrdir. Anasının bayısını satanlardır məni sevməyən. Məni sevənlər kimdir? Gülləni dişinlə tutan oğlanlardır. Ölümlə qorxmayan oğullardır. Mərdi mərdanə oğullardır. Beş qabil səni deyir şeydir. Döyəcəklər ki, sənin gözləyirlər, belləyəcəklər. Cicdallah, qabil sevənlər səni, bizə neyini ya? Paşinyanə yaxın gedə bilirlərmi? Cicdallah! Cicdallah! Valik balası, məni başa düşməyənə deyirəm ha? Paşinyan, bax, Putin də öldürmək istəyir. Bütün eks-prezidentlər birləşibdir. Rus ordusuna Paşinyanı öldürəmirlər. Niyə? Çünki 170 nəfər Amerika qüvvəsi qoruyur onu orada. 170-cə nəfər Amerika qoruyur onu. Ona görə bax daşağını da yiyəmirlər. Qabil gələcəkdir va. Bəs deyir, sən indi ürəyi istəyirdi. Sən can gəlmə öldürəcəl. Mənim daşağımı yiyər İlham Əliyev mənə yaxın gələr. İlham Əliyev ancaq qəhbə kimi killer millət tutdurub orada burada vurdura bilər adamı. Nəysə, bu Toğuz rayonunun o patpolkovnik barədə mənimki qalsın gələcək efirlərə, mənimki qalsın. Mən o stalovalarla əlaqəyə keçəcəm, onlarla zaten mənim çeliz-çeliz əlaqələrim var, ya birbaşa var. O stalo görüm, o racon kəsib, nətər yəni, özünə qara prad olub. Deməli, bu adam 5 ay ərzində Bakıdan 2 dənə ev alıbsa, deyəsən, Bakıdan bir rayona yoxsa 2 də Bakıdan. Bu adam 2 dənə ev alıbsa, bu reis mavini. Deməli, bu adam 0 kilometrə qara prado alıbsa,
Hələ bu adam belə ey şişrət kayfdan yaşayırsa, deməli qardaş 5 ay ərzində, deməli o yığdığı pulun yarısını vilayətə də heç İlham Əliyevə də vermir. Özü üçün istifadə edir. Demək ki, o kafelərdən ən balaca kafedən 250 manat, yekəsindən 1000-1500 manat arenda alırlar. Demək arenda deyəndə şeydə tavana oturdururlar. Demək ki, bunların hamısını o yekələri ilə 150 manat, 200 manat, balacalar da 50 manat yazdırıb qalanını rəisdən yeyirlər. Demək ki, Katyola xəyanət edirlər. Çəkin verin bunu mən. Səsini yazdırın. Cinsiyyətini çəkin. Arvadını, kızını, ol, petux balalarını çəkin. Atın değil mi? Ne dediğini bilen toz da örgənilmədi. Onunla ailesi Bakıdadırsa belə harada yaşayır. Adresini örgənilmədi deyilmədi. Ya Səlyanda. Dünənin götü yoluq patpalkonik idi de. Bir cidden onun faktını ortaya koysam o götünü dağıtacaklar. Elinizde kifayet kadar fakt var. Mən o örgənilciyim da. Mənə Türk oğlu deyirlər. Mən o da Çeliz Daxili İşlər Nazirliyi, nə bu qədər yerdə adamlarım var. Çeliz DTK, mən hardansa onu kimisə hədəfinə gətirəsi materialları alacağım mən. Mənim o qarmağıma keçdi. Ancaq mən sizdən istəyirdim. Siz hərəkət eləyəsiniz. Mən iqtidarı yapı müxalifət elədim. Hələ müxalifəti ya xalqı müxalifət eləyənmədim. Değerli vətənlərim, değerli soydaşlarım, buradan belə problem aydın olur ki mənə. Mənə belə aydın olur ki buradan. Bütün bax rayonlardan mənə ən çox son günlər gələn xəbər nədir? Ha da Tural da çıxdı bir o. O da kim var? Canlı yayında kim var? Daha kim var? Turaldı. 2 ay bundan qabaq eləyib. Baxınız canlı yayımını. Bir qənimət bəydi. O da tək qalıbdı. O qədər bu lider kadrolar efirə çıxır ki, xalqın zəngini qəbul eləməyə zamanı olmur. Kim qaldı? Blogerlər yoxdur. 90%-ni pula boğdular, səsini kəsdilər. 90%-ni. Kim qaldı? Kim qaldı? Qurbandır. O birisi Osman qızdı. Bunlar hökumətin adamıdır. Hökumətin adamı. Bir dənə Qabil qaldı da. Bir də bir iki nəfər. İndi ona görə də tavanı 30-dur yeyirlər bu belə. Ən çox mənə gələn şikayətlər son zamanlar rayonlarda kiçik və orta sahibkarları, pulu olan hər kəsi tavana otuzdururlar ya da maskallar aparıb soyub buraxır. Özə birbaşa Bakıdan gəlirlər. Çünki o kiçik sahibkarlar hamısı rəis, məis, icra başçısı, ölü diri yəsi də pislik eləməz. O ailədən, o nəsildən, o qohumdan biri çıxıb onu işə getdiyi yerdə bomba qoyub partladar. Ya bir nəsə ailəsinə hücum eləyər, özünə hücum eləyər. Ona görə qara maskallar yaxşıdır. Qara maskallar gəlir, löp aparır, soyur, buraxır. Vəssalam. Mən bunu dedim bax, son zamanlar ən çox gələn şikayətlər bax budur. Bunun da iki məqsədi var. İki məqsədi var. İki. Bir. Birinci məqsəd. Birinci məqsəd. İlham Əliyevin sonudur. Qazanın dibini yalayıb getmək istəyir. İlham Əliyev indi ölkənin adından 5 milyard pul istəyir. Kimsə kiməsə, bax indi əyri oturaq düz danışaq da. Kimsə, utanmadan Maliyyə Naziri Samir Şərifov da bunu deyir. Zaten Mehribanın da qohumudur Samir Şərifov. Eşitdiyimə görə də biraz da yaraşığı var deyə əvvəllər sevgili olublar. Hər nəysə. Samir Şərifov utanmadan deyir ki, hökumət 5 milyard dollar borc götürəcək. 5 milyard dollar borc. Heç kim də borc vermir. İlham Əliyev məcburdur ki, Azərbaycanı girov qoysun hansısa hissələrini Ərəb şeyxlərindən 5 milyard pul götürsün. Ərəb şeyxləri də biraz bicdəşib bilirlər ki, bunların sonudur. Bu diktatorların vermək istəmirlər. Vermək istəmirlər. Baxın ha, Ərəb şeyxləri deyir ki, İlham Əliyev, mən sana pul verirəm. 5 milyard demirsən mi?
Əlap 10 milyard da verirəm. Sən mənə Azərbaycanda yox, Ərəb ölkələrində, Gürcüstanda, Avropa ölkələrində olan fabrik, zavodlar, nə otellər, yüzlərlə otellər. Bax, onları mənim adıma keçir. Onları mənə girov qoy, mən sənə verirəm. İlham Əliyev də qoymur axı. İlham Əliyev o 5 milyardı, o biri 10 milyardlarla pul kimi bizim belimizə yükləyib qaçmaq istəyir. İlham Əliyev belə qaçmaq istəyir. Görürsünüz, aya, elə bir ki, ailə də balaca bir dövlətdir. Ata qumarbaz, narkoman, əyyaş olan ata o zaman evi tərk edib gedir ki, artıq dişə vurmağa çöp də yoxdur. Evdə bütün dəmirləri də satdı, evin bütün əşyalarını da satdı, hər şeyi satdı, narkotika verdi, nəm arağa verdi. Axırda dişə vurmağa çöp qalmayanda adam neynədi? Adam ailəni tərk elədi. Bax, İlham Əliyev də belədir. İlham Əliyev gedəndə 1 milyard manat belə tapmayacaqsınız. İlham Əliyev gedəndə ay bədbəx İlham Əliyev, ay onsuz da, ay bədbəx cındırın biri cındır. Onsuz da sən hökumət dəyişən kimi birinci işimiz manatı dəyişmək olacaq. Birinci işimiz Azərbaycanda manatı dəyişmək olacaq. Onsuz manat işləməyəcək. Nə tonlarla yığmışsınız? Verin xalqadan o manatı. Çifliyir, cənliyir. Milli Bankın badvallarında tonlarla manat böyük əskinazlı pullar var. Hamısı çürüyür, cüyə düşüb. Verin cəmaatda da onsuz pulu dəyişəcəm. O ölkə xaricində, ölkə daxilində onu siz yığmağınızın, depolamağınızın mənası yoxdur. Hamısı dəyişdiriləcək olar. Elə bilməyin da Elçi bəy kimi xiyar gələcək ölkənin başına. Elə bilməyin. Ölkənin başına cərrahlar gələcək, cərrahlar. Artıq Azərbaycan o qədər ağır durumdadır ki, Azərbaycanı müalicə ilə sağaltmaq mümkün deyil. Gərək o hissələri kəsib atasan. Sadəcə adama yer eləyən nədir bilirsinizmi? Bax, orada baxıram TikTok-da məni nə qədər adam izləyir, 600 nə qədər adam. YouTube-da da baxıram 1600 nə qədər adam. Ay, adama deyərlərək qəhbənin balası. Bax, sizə deyirəm. Məni başa düşməyənlərə deyirəm bax burada. Məni başa düşməyənlərə. İndi ola bilər kiminsə işi var. Başqa vaxt açacaq, like qoyacaq, nə bir laf 5 dəqiqə baxacaq. Maraqlı deyil, açdın sayı artır. Adama deyərlər, qəhibənin balası. Sən bilirsən ki, Qabilin baxış sayı çox olanda İlham Əliyev narahatdır. Sanki burada bir inqilab gedir. İlham Əliyev narahatdır. Altını batırır. Bax, bir dənə düşün. Bir dənə düşün. Bax, bir dənə düşün. Biz bax burada 10 min canlı izləyicimiz olsa, 10 min nədir ki? Heç nədir də. 10 min nə izləyicidir? Heç nədir. Bir dənə baxın ki, bax, 10 min bizim canlı izləyici olsaydı, mən hansı məmurdan danışdımsa, gecə ilə o məmurun başını əkəcəydilər. Düz söz yox. Birbaşa mehribana bağlı adamlara toxunmurlar. Ancaq, burada 10 min, 12 min canlı baxışımız olsaydı, mən hansı məmurdan danışsaydım, o məmurun götünə ağaç soxacaqdılar mı? Hə. Hökumət narahat olacaqdı mı? Hə. Hökumət Qabilin baxış sayı çox olanda narahat olur mu? Hə. Əbə qəhbənin balası, niyə məni izləmirsən? Açırıq. Niyə baboş izləyirsən məni izləmirsən? Niyə fırqanla niyanı izləyirsən məni izləmirsən? Dallağındansa su verəcəkdi. Ha, dallağını yalatdıracaqdı sağ, cındır oğlu cındır. O yüzden nəfi deyir, qalç, dala dur, baldırına baxım, 7000 adam izləyir canlı canlı. Ha, dallaq səviyyəsindəsiniz mi sizin səviyyəniz? Dallaq səviyyəsidir mi? Ha? Yəni, göt verən yığını göt verənsiniz, ha? Yəni, mən izləyicilərimə demirəm, heç sizlərə demirəm. Mən yəni, o küçükləri izləyənlərə deyirəm. Qabil, bunların səsinlə gələcək. Səsinizin içinə soxum sizinsin, səsiniz içmə lazım diyor. Perpetuğun səsimə lazım diyor.
Məni sevən o məzlum ya içərdəki kişiliyini, qeyrətini, o şücaətini dışarı ötürən, çölə biruzə verən ya da verməyən. O oğullar mənə yetər. O xanımlar mənə bəs eləyər. Çıxacı çıxıblar, reklamlar aparır. O biri miyi eləyir, belə eləyir. Nə bilim, biri qabağını qoy, gör nə qədər cüt verənsinizsə siz. Xalq döyüsüz, siz. Belə xalq olmur, bu. Bu xalqın içinə sıçıblar, Hədə 15%, 10%, 15%, 20% qeyrətli olmaq da elə, 150-dən yuxarı perpetuqdur bu xalq. Belə xalq olmur. Ay, təsəvvür eləyəcəyən ki, sizin pulunuzdan baboş özünə ev aldı. Sizin maşınlar, evlər, evini remont elədi. Ay, sizin pulunuzdan belə antilikot gəmirir. Sizə də söyürə. İzləyicilərinə də söyürə ki. Nətər izləyirsiniz siz onu? Nətər izləyirsiniz onu? Türk kanalları Türk kanalları yayım açıblar. Bizə lağ eləyirlər. Bizə baxıb tüstülüyürlər. Qulaqlarından tüstü çıxır. Deyir, bunlar nədir? Deyir. Biri oturub deyir, TikTok Avropada, Avropada və yaxud biri oturub deyir, Türkiyədə TikTokçulardır. Ancaq deyir, səviyyəsiz efirlər. Bir efirdə deyir, 12 dənə şir atırlar. 12 dənə şir atırlar. Bir efirdə. Bir efirdə 12 dənə şir atırlar. O şir atanları da dərd orası hamı tanıyır. Sabah onların daşşaqlarını çıxardıb. Ağ daşşaqlarla qara qovurma eləyib onların böyüyünə yedizdirməyəcəm. Ha, o kəbirə var, Allahdan arzum odur. Allahdan arzum odur. Allahdan arzum odur, o elələr salamat qalsın. Onun dıllağına delikates eləyəcəm. Delikates, ilhama yedizdirəcəm, ilhama. Dıllağını bax, belə bölüşdürəcəm, dıllağını. Müəyyən yerlər var da, çıxa bilər o. Dallağından, uşaqlığından belə qəşək qara qovurma eləyəcəm, kartoşka ilə İlham Əliyevə yedizdirəcəm. Kartoşkalarını Mehribana, ətlərini İlhama yedizdirəcəm. Mən axı İlhamı sevirəm. Narahat olmayın, açı. Narahat olmayın, hər şey qəşənc olacaq. Hər şey gözəl olacaq. Öz də o gözəl günlərə az qalıb. Ola bilsin İlham Əliyev məni öldürdü, mən görənməsəm də. Mənim imzalı davamçılarım ortaya çıxacaq. Onlar mənim işimi yürüdəcək. Ha, bunu deməmişdim. İmzalı davamçılarım. Mənim imzamla çıxacaqlar ortaya. Onlar mənim qisasımı da alacaqlar. Onlar mənim gerçəkləşməyən ideyalarımı da gerçəkləşdirəcəklər. Siz narahat olmayın. Kişi bir dəfə ölür. Doğuşan, nakişi. Gündə neçə dəfə ölür? Biz ölümdən qorxan insanlar mı olmuşuq tarix boyu? Heç vaxtı. Ölümdən qorxan bu şərəfsiz məmurlardır. Neysə. Toz rayonunun o patpolkovnikinlə mənimki qalsın gələcəyə, onunla xüsusi məşğul olmağa başlayacağım. Xüsusi məşğul olmağa başlayacağım. Həm yuxarı dairələrdən, həm aşağı dairələrdən sadə. Hər məşğul olmağa başlayacağım. Görə buna bax, Qabilin məmləkətində Səlyan Petuğu şeyxoru gəlir lotuluq eləyir. Sən öz sənin ananın dallağını aralayıb sənin başı soxacam ananın dallağına. Sən səbr elə rəis mavini. Gör Qabil neyəcək. İcra başçısı, son xəbərdarlığın daha bu. Polis rəisi, son xəbərdarlığın daha bu. Bir də görsəniz, bir də qulağıma o rəis mavindən nəsə xəbərlər çatsa, inan Allaha, bütün mehriban nəvələri, Leyla, Arzu, Əminə, Mikail, Əli, burada nələr olacaq bir bilsəniz. Bir bilsəniz burada nələr olacaq. Bütün hakimiyyəti tökəcəm ora. Masallı, özür istəyirəm, Astara. Astaranın o polis rəisindən Azərdən betər günə salacam. Lənkarandan betər günə salacam. Nəysə, buna son xəbərdarın yəqin ki, özünü yığışdırar. Yəqin ki. Bir dənə
İlham Əliyevin tasını alar. Özünə, rəisə, icra başçısına, vilayətə qoyduğu tası almaz. Bir dənə İlham Əliyev istədiyi tası alar. Keçək bu barədə fikrimizi yekunlaşdırdıq. İndi keçək biraz ara verə Yefirə. Baxın görüm nə qədər nə var burada, nə var. 9 nəfər canlı izləyicimiz var. Maşallah. 1000-ə çatdı uje. Bu da 1600. Bəyənin, ki. Vaxt gələcək ki, o vaxt uzaqda deyil. Çox yaxın vaxtlarda. Bu ay olmasa da, bu ay gördünüz mü? Qabil dedi mi ki, may ayında dünya silkələnəcək? Qabil dedi mi ki, may ayında dünya silkələnəcək? Gördünüz mü? İranın prezidenti, naziri öldü, dünya silkələndi. Hələ Kırım'ı uşaq azadlıq hərəkatı başlayır. Hələ Amerika öz silahlarına, NATO silahlarına Rusiyanın dərinliklərini vurmağa icazə verdi. Hələ başqa-başqa şeylər var. Hələ may ayının bitməsinə 5 gün var. Gün doğmadan nələr doğar? Hələ gör nələr olacaq. Elə Qabil 5 gün bundan qabaq dedi mi növbəti şey Paşinyanındır. Paşinyan qəza eniş etdi. Paşinyanı vurasıydılar, son anda Paşinyan da endi. Qabil nə dedi də düz olmadı. Görəcəz. Bu ay olmasa da gələn aydan elə proseslər baş verəcək ki, elə proseslər baş verəcək ki, İlham Əliyevin artıq ömrünün bitdiyini, İlham Əliyevin artıq gedici olduğunu hər kəs görəcək. Hər kəs görəcək. Vəssalam. Azərbaycan xalqı, Azərbaycan Xalq Cəbhəsinin və Qabilin ətrafında sıx birləşməlidir. Başqa şans yoxdur. Vəssalam. Başqa şans yoxdur. Çıxışlarımı milyonlarla insan izləyirmi? Təkcə mənim platformalarımda milyonlarla insan izləyirmi? İzləyir. Hələ başqa platformalarda mənim çıxışlarımı bir gündə milyonlarla adam izləyirmi? İzləyir. Təkcə keçən ay mənim çıxışımı neçə milyard insan izləyib? İzləmə olubdur mənim videolarım TikTok'da. Neçə milyard dəfə, yəni milyard dəfə. 1 milyard 300 milyon, 2 milyard. Bu civarda mənim TikTok'da izləməm olur videolarımın. İzlənməsi. Demək ki, Qabil səsini bütün Azərbaycan xalqına çatdıra bilir. Demək ki, Qabil ictimai, siyasi vəziyyətə təsir eləyə bilir. Ona görə hazır olun, lazım olan vaxtı, lazım olan addımları atmağa. Vəssalam, qurtardı getdi. Hər efirimdə deyirəm ha. Burada yazırsınız Qabil Peysər deyə bilinə Peysərdir. Bax deyirəm ha. Qabil Peysərdir yazanlar var burada. Mən hökumət başına gələndən sonra yanlışımı görsəniz məni hər cürə söyə bilərsiniz. Hər cürə mənə təsir eləyə bilərsiniz. Ölümün coruna da işləyə bilərsiniz. Ancaq mən hədəfə doğru vətənimi azad eləmək istəyirəm. Bu diktaturadan mənə qarşı bir Qabil Peysərdir yazan belə axtalanacaq ha. Avropa axtalanmağa çox yaxşı baxır. Axtalanacaq ha, qadınlı kişili. İldə də bir dəfə daşşaq komissiyası olacaq. Yəni axtalanma komissiyası olacaq. Yəni birdən gedib itincini başqasının üçün gətirib daşşaqları salarsan şeyinə ya cinsiyyətini dəyişərsən. Komissiya olacaq. Avropa buna çox yaxşı baxır. Pis baxmır. Sabah mənə hərzə mərzə danışmayarsınız ha. Sabah mənə demə ha bilmədim. Bircə dənə onu o adamları bağışlayacağım ki televiziyalara çıxacaqlar bax belə. Televiziyalara çıxacaqlar. O da yoxlamadan sonra ha. Yoxlasaq, görsək həqiqətən bu adam düz deyir və o adam çıxıb açıqca etiraf eləyəcək ki mən anamı, bacımı Valikə göndərmədim. Qabili söyməkdən 30-40 manat pul aldım və onunla balamı dolandırdım. Onlara
deyəcəm, yoxlayın, həqiqətən də belədirsə, onlara heç nə olmayacaq. Amma yox, mənim ağlım olmadı. Amma mən Heydər tərbiyəsi almışam. Amma mən nə bilim, nəyi belə bildim Qarabağalıb, elə bildim, mənə girmir ha. Birbaşa daşaqlarını ya da matkasını çıxardırıq və salam, vızqırtdı. Kilitrasını çıxart, qadındırsa, kişidirsə daşaqlarını və salam, hamısı getdi. Alyaskaya, orada itlərlə ora bura gedəcəklər, birisi də orada itlər xizəyə qoşulur, orada maşın işləmir orada. İt sürəcəklər belə orada, ancaq it sürəcəklər, qutardı getdi. Bu arada bir Rusiyadan bir səsimizi eşidəkmi? Bir səs alaqmı Rusiyadan? Bu mənə niyə zəng eləyir bu qədər? Bax, deyəcəksiz qabil bax. Ala bax, bu da bu günə bax ağa. Ala bax, bax. Aha, TikTokda göstərmirəm. Baba ala bax bu günə. Baxın. Baba neçədir indi neçədir? İndicə zəng gəlib elə bax. Ay ki. Hələ mən harada göstərirəm sizə. Baxın. İndicə gəldi mi? Baba indicə zəng eləmi? Getdik. Yenə baba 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 gör baba. Gör nə qədər mənim. Bax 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 dəyərləm vətənəm. Baxın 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 baxın. Bax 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 bax. Baba bir dəfə eləyəndə nə qədər zəng gedir. Baba bu gün. Gör nə qədər zəng gəlir. Baba mənə gör nə qədər zəng gəlir. Baxın. Baxın dəyərli həmvətənə, baba. Hələ bu gün qutarıb bu görək. Hə, səhər 7. Bu gün səhər 7. Yəni, görün, bir gündə yüzlərlə, minlərlə mənə turu. Hələ bu təkcə buradan gələn zəngdir. İstəyirsiniz, sizə bu biri tərəfi zənglərini də göstərim. Elə mi? Göstərim mi? Ala. Ala. Baba, bu da bu biri tərəfi zənglər. Hələ nə qədər bloka salıram, nə qədər. Oh! Burada. Bunları istəmirəm, göstərəm bu. Hələ bu konturla gələn zənglər. Hə, heç olmasa bir 200-300 də buradan zəng gəlir. Demək ki, İlham Əliyev məni bir dəqiqə belə məşğul eləməyi böyük qənaət hesab eləyir. Alo. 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 Bu da zəng eləyir, danışmır. Budur bax. Nömrəsinə baxın. 387 neçədir bunun nömrəsi qoy deyim. Zəng eləyir, danışmır. Danışmağa bir qabiliyyət. 3 neçə nömrəsi 307 91 65 danışmır. Görürsünüzmü dəyərli həmvətən? Məni məşğul eləməyə çalışırlar. Çünki bacardığı qədər bloqerləri sıradan çıxartdı. Məşğul eləməyə çalışırlar. Nəysə, keçə bir iki dənə bu Rusiyadakı vəziyyəti öyrənək, dəyərlə vətənləm. Görə bir Rusiyada sanksiyalardan nə deyilər. Vəziyyət necədir Rusiyada? Sanksiyaların təsiri necədir? Biz bu, baxaq görə bu sanksiyaların təsiri. Salam bəy, necəsiniz? Nə təsiriniz? Salam bəy, salam. Axşamınız xeyir olsun. Rejimə Əliyevlərin məhləkə olsun onları, Allah tabanları tez məhv eləsin ki, Azərbaycan halaqına çıxsın qardaş, hamımız köçək ölkəmizdə yaşayan arxı insanlar. Dur, sağ ol, amin. Bu necədir Rusiyada sanksiyaların təsiridir, bu Rusiyada hərəkətlənmədir. Təkcə bildiyim qədərindən bugün səhər aldım məlumat. 168 general tutuqlar. Rusiyada 168 general tutuqlar. Bu nə deyə bilər sənə bir deyin görək bu barədə. Abi, tutuqlar burada çoxdur. Bütün demək olar ki, hamısını bir-bir təmizləyir, başa düşsəm. Çox tutublar, hətlərdir. Generallar var tutublar, çox generallar tutublar, polkovniklər tutublar. Bütün olsun, hamısını demək olar ki, başlayıb, bütün sistemi dəyişmək istəyir, ben bu. Bütün sistemi hamısını tutub bir-bir basır içəri. Sanksiyalara görədir, ondan sonra bu, nə deyəm, yeğitlərə görədir. Nalog yeğitləri nə qədərdirsə, təsəvvür edəcəyən ki, dəhşətli vəziyyətdədir, ha qabir. Ona görə ailəm deyib bir-birinə, tutatutdu burada.
da. O şun çatarı basırlar da içeri. Çatarı basırlar içeri. O şun sanksiyelerin tersi çok büyüdü. Hepsinin adı çok büyüdü ya. Çok tersi. Çünkü vəziyyət çox pisdir burada. Əvvəlki vəziyyət yoxdur qardaşım. Əvvəlki kimi heç bir heç bir izi tozu yoxdur əvvəlki vəziyyətdə. İndi bir dəqiqə burada elə bir vəziyyətdir ki, millət cəmaat güclə sürünür də. Yəni demək olar ki, başını güclə saxlayır. Çörək pulunu güclə qazanır, çörək pulunu qazanır, balasını güclə ki qazanır, çörəyini də alır, soğanını alır, çörəyini yedizdirir. Bax, beləcə bir vəziyyətdir. Yəni pul qazanırım, pul yığırım, Azərbaycana pul yolluyum. Yəni, yaxşı yaşayır, söhbəti yoxdur. Cəmaat elə bir vəziyyətdir ki, alverin özüdür, ondan sonra istisnası vəziyyətdir, ondan sonra o şübh yaşayış çətinləşir, dərdindən artıq. Yəni, pul pərə yoxdur cəmaatda. Dövlətdə pul yoxdur. Hep başa işləyən dövlətdə pul ola ki, pul aborata olunmalıdır, cəmaat da işləməlidir, alver eləməlidir, cəmaatın maaşı yaxşı verilməlidir. Təsəvvür eləyən ki, burada nə maaşı verilməli insanlara? Ay qardaşım, patologun özünü cırandan 40 min, 50 min rus pulu maaş alırlar, eşlisən. Rus pulu, 50 min rus pulu maaş alırlar. 50 min maaşdakı heç nədir qardaş? Bir dənə burada məsələn, bazara girib çıxanda 15 min, 20 min maaş prazoda pul gedir. Qiymətlər bahadır, dəyişək. Hər şey qiyməti bahadır. Heç nəyə çatdırmaq olmur, qabir. Heç nəyə çatdırmaq olmur. Çünki pis vəziyyətdir bilə, cəmaatı vəziyyət pis. Və orada milyarderlər var idi, Azərbaycan milyonçuları. Onlar hara getdilər? Aa, onlar hara gedəcəklər, ay qadır. O əvvəldən o milyarderlər olanlar, nə deyim, çoxsu ölkəni buralar tərk edənlər çoxdur. Ulan, bu Rusiya tərk edəcəkdir. Bu da qalanlar da ki, bizə nətərdi. Özünü gizlədiblər, başa düşsən, üzə çıxmırlar. Pulunu gizlədiblər, pulunu, o şun, pulu varsa pulunu gizlədir. Açıq vəziyyətdə ortalığa çıxmırlar. Bilirlər ki, çıxsalar onlar da dalından deyəcəklər, onlar da məhv edirlər. Tutub nəyi var, əlində alacaqlar. Vay, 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 vay. Amma belə bir vəziyyətdir, qarış. O yaxşı, güclü milyonerlər olanlar gizlənirlər və üzə çıxmırlar. Bilir ki, üzə çıxsalar onlara dalından da pullarını əlində alacaqlar. Nəyi var, yenə yəkdir, sonra qalacaqlar. Hə, elədik, elədik, qara, elə. Deməli, bu onda 168 generalı Putin tuturursa, hamısı da Şoygunun komandasıdırsa, onda Şoygu da tutulacaq və tutulan kimi də Kəmaləddinin kitabı bağlanacaq. Kəmaləddin Heydarov Şoyguya görə qalır. Mehriban onu didə bilmir Şoyguya görə. Şoygunu işdən alır, dedilər ki, qoyub başqa vəzifəyə. O, başqa prezident köməkçi sadəcə onun ətrafını, adamlarını təmizləmək üçündür. Bu arada deyir bir deməli Qəbələ RLS kimi bir radio stansiyası da var idi. Bütün o hava səmanı necə deyəm, səmanın qoruyan deyək də radio bu Qəbələdə var idi. Qəbələ RLS. Bax elə bir radio lokatorlarını vurublar. Vurublar onu dronlarla Atakamsdan vurdular deyir. Sıradan çıxartdılar. O böyük itkidir. Onu da vurdular. Ondan sonra şeydə mən sana deyim onun ki Krasnodar'da böyük bir tane nefti bazarı vurdular Krasnodar'da. Böyük bir nefti bazarı şey, qabili, elə bir nefti bazarı ki Rusiyada deyərək ki, şey, ikinci-üçüncü nefti bazarı elə bir böyük yer. Yaxşı, bu körpü, bu Kırım körpüsü bağlanırsa Melitopol'dan nəzarət eləyə bilirlərsə o balaca dar yola. Bu ananda aeroport vuruldusa, bu Kırımı necə əldə saxlamaq üçün ora hərbi vasitələr göndərə biləcək sabah bir Kırıma Ukrayna hücum eləsə, Rusiya necə göndərə biləcək? Başqa heç günə. Əgər Kırım köprüsü vurulursa, bir dənə yol qalır, o da Mariupol, Kherson. O da oran, vura bilirlər oran o yolu. O da balaca bir yoldu, o da Ukrayna oranı vurmaq vabşı azaltdı, çəmə böyük körpünü. Hə, elədi. Hə, həmi oranın, nədir bu, Xersonla gedən yolun rahatçılığı olur ki, düz elə Ukraynanın əlinin altında dəmək yer. Oranı vurmaq rahatdır, çəmə başı Moslu vurmaq, böyük Moslu vurmaq. Çünki Ukrayna birinci böyük Moslu vurandan sonra, onlara əsas oran alındı, balaca Moslular üçün heç nədir, heç nə.
Ondan sonra bunların başka yolu yoktu. Buraya yol kalır olası çiz cemiyle, paromla, so. O da kim mümkün olası söyle, onu inşallah söyle. Onlar bir evet. Nedir sahipler, bilirsin hocam. Evet, elədir, elədir gözəl insan, elədir. Heç nə bir yaxşı xəbər olanda xəbər verərsən. Sağ ol, var ol. Yaxşı xəbər ol, çünki qardaşım, mən sənə dedim, ah, bu şəhər sənin gözün aydın, səni sevindirdim. Bu da, bu şəhərin özün böyük, səndən buranın diasporu öldü, öldü, tezli gitti, da görmə gör gitti. Hə. Bu günlər ona yaş verirlər, qabı, böyle kafədə, yaş verirlər. Arvad da yeməli de onun sana deyim biləsən. Arvad da yeməli de üç tane uşağı var. Bir kızı var, iki oğlu var. Ha, kızın da adı da ki şeyde, karın adı da yeməli adı koyup. Bocum bir abartılıdık abi. İnan Allah'a ki var, onun üzerinde bir de Azerbaycan'a geçmedi. Bir iki nefer vardı, o da onun yan yöresinde böyle tuvalı yerlerde bildin mi? Ne terör oluyor bu? Hamısı Ermeniler de onun huzurunda. Hamısı Ermeniler de gitmişti onun üzerinde. Rusya'nın, abi Rusya'nın bütün şehir oblastlarında diaspora rəhbərlərinin hamısının anası arvadı ermənidir. Niyə olur mu belə? Niyə eləyirlər? Çünki ona gördük, onları ora təyin edən o uğraş tuvar götürən özü erməni olanda da onlar da ermənilər təyin edir. Hətta Polad Bülbüloğlunun da anası ermənidir. Hə, Polad'ın öz ermənidir, hər halda olur. Öz ermənidir, elə deyim. Azərbaycan, təmiz Azərbaycanlı qanı olan insan, təmiz Azərbaycanlı. İnan Allah'a ki, başqa ölkədə millətinə belə zülüm verməz qabir. Əgər o damarından Azərbaycan təmiz Türk qanı axırsa, başqa ölkədə ömür boyu millətinə zülüm eləməzlər, millətinin qaydısına qalar, millətinin qaydına qalar, millətinə yaxşı baxar, başa düşsün. Bu pederastlar hamısı ermeni kanıdı bunlarla. Hamısı tıvardılar. Ermeni kanı olmadan ermeni gibi bir şey tamısı. Tıvardılar hamısı abi. Evet. Tesavvur eyle ben buradaki ben oldum şehirdeki o göt veren o görme gör. Ermeni armadı tertemiz. Armiyanka Ermeni kızı bile. Azerbaycan'ın diasporunu sendir. Tesavvur eyle. Ha bunu koyan o kurrak pederast görmüş ki bunlar lan inşallah ermeldi. Gene bunu koyun Azerbaycanların başına bırak diaspor böyle. İlham Əliyevin nənəsi, babası erməni olanda, Sahil Babayevin nənəsi erməni, Vilayət Eyvazovun da anası erməniymiş, ha bəy. Vallahi. Bəli, bəli. Neyse, sağ ol bəy, çox sağ ol, var ol qadası, var ol, sağ ol. Çox sağ ol. Sağ ol, var ol. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, indi başqa həm xəbərlər verək, həm telefon zəngləri qəbul eləyək. Baxın, dostlar, baxın. Bundan sonra həkimi qoşacam. Həkimi qoşacam. Bircə dəqiqə. Dostlar, həkimi qoşacam, amma ki, gəlin. Bircə dəqiqə, o həkimi qoşacam, buna cavab versin. Buna bax, buna, bu videoya bax əvvəldən axıra, sizi qoşacam, buna cavab verəsiniz. Bu nə məsələdir? Belə şeylər indi də varmı? Nədir, nə deyil? O bir nələ, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, bir videoya baxaq. Biz deyirik, sən, mən, qardaş, gecə gündüz burada deyirik ki, niyə görə 100-dən artıq tələbə ölübdür? Əksəriyyəti, orta məktəb tələbəsi olan 100-dən artıq tələbə dünyasını dəyişib. Biz belə deyirik. İndi 69-cu ildən Heydər Əliyev birinci katib olandan bütün Rusiyanın
Ta balinselərdə rentgen aparatlarından tutun, dənizaltıların uraniyum-235-in plütonium çöplərinə qədər Azərbaycanda basdırılır. Azərbaycan birbaşa Rusiyanın radiasiya qəbiristanlığıdır. Bu öz yerində, bu qlobal zəhərlənmədir xalqı. Və bir də var Azersun rəhbəri Abdulbari Gözəl İlham Əliyevin ailə şirkətinin başında olan adamdır, icraçı direktorudur. Və baxın, dəyərli həmvətənlərim, görün xalqı necə zəhərləyirlər. Baxın, bu adamı da ona görə tutmuşdular ha. Bax, bu adam var ha. İndi bu adamı göstərəcəm, bu adamı ona görə tutmuşdular. Baxın. Şəkilini qoysun ki, ən azı baş prokurorluğun nümayəndələri bu səsə Azərbaycanın artıq gələn ki, iki maşın margarin gətirməlisiniz Azərbaycana. Nəsə getdik, 44 ton margarini yığdıq və dedilər gələn həftədə 3 maşın. Bu eləyir 66 ton. O, şu 100 tondan artıq gələn margarin. Yəni, mən getdim zavodda nəyi gördüm, onu sizə çatdırmaq istəyirəm. Xahiş edirəm, çıxışınızın birində bunu açın deyin, gələn Azərbaycana bu produktu kim gətirir? Sizi belə öldürürlər, baxın, belə öldürürlər sizi. Hani siz Zelandiya yiyirsiniz, ha? Alaba Zelandiyadır. Alaba Ankor'dur. Rəngi də belə ağımsoy, bilirin bir rəngi var idi. Bizim alçaqlar oraya zəng vurub, tapşırırlar ki, 25 kilolu karobkalarda... Baxın ha, baxın dəyərli vətənlər. Baxın, görün, nə qədər insanları zəhərləyirlər. Baxın. Xahiş edirdim, mən oradan çıxıb. Bir dəqiqə. Çünki həm söhbət. Xahiş edirdim, mən oradan çıxıb. Baş prokurorun da şəkilini qoysun ki, ən azı baş prokurorluğun nümayəndələri bu səsə diqqət eləsinlər. Çox ciddi cinayət hadisələrindən danışır burada. Çox ciddi. Elədə də... Meybəlidə, Rastamoşkada maşın arxasını açanda analiz götürdülər. Mən də belə baxdım, tamına baxdım. Gördüm, bu lap ən söz silib işini yağdadır. Dedim, bu nə qəşətdir? Evə də götürərdim. Hələ boşaldacı yıxsa. Adam tır şofridir. 160 tona qədər yağ gəlir. Maşınlar bir yandan daşıyır. Margarin yağı adında. Amma hamısı kimyəvi məhsuldur. Hamısı kimyəvi zəhərləmək üçün. Baxın. Bir də sənət əlimə keçdi. Sənətdə baxdım ki, bu margarin yox. Zaminitil margarina, yəni margarin əvəz edicisi. Yəni təmiz kimyədə, kimyəvi bir maddə. Onu da boşaltdıq. Onu da boşaltdıq. Hökməli də bir sıqlata. Və mən orada sual verdim ki, bu boyda margarini neyinizsiz də, hələ 3 maşında gəlir. Müdür dedi ki, tort pişirdik. Də mən bir an fikirəşdim ki, 110 tona yaxın margarinlə, hələ onun əvəz edicisinlə tort pişirmək. Bundan neçə milyon tort çıxır, yəni bütün Bakı şəhəri tortumu yiyir. Elə oldu ki, o müdür gedəndən sonra fəhlə gəldi, yaxınlaşdı, mənə dedi ki, atamın görü haqqı, başqasını demirəm, bizə dənə klientimiz var, hələ bir dənən deyirəm, həftədə 30 ton aparır, aparatı var özü belə, doğruyur, Novi Zelandiya, Ankor yağı, Belarus yağı adından, yəni 15 manat, 16 manata satır, yəni nəyi çatdırmaq istəyirəm, ona görə bu millətin şəkəri, Görürsünmü dəyərləmə? Alo! Alo! Müqabiləm, salam, necəsiniz? Salam, salam, nə tərs? Baxdınız mı o videoya? Baxıbsınız yəqin. Baxdım, baxdım. Bu nə yağıdır? İndi də zəhərlilər milləti. Nədir, nə məsələdir? Siz bir həkim kimi nə deyə bilərsiniz? Ümumiyyətcə, İqliya Nəzarət Agentliyi var. Onlar gələn malların hamısını, onlar belə deyək də qərar verməlidirlər ki, bu satışa buraxılmalıdır elə və ya yox. Bugün də Azərbaycanda vəziyyət elədir ki, bilməm, bu hər kəs vicdanını itirib. Qida nəzarət, monopoliyadır hər şey. Kim nə istəyir, gətirir, baxmaq, tək halq. Belə həkim kimi, desəm mən sizə bir şey deyim. Bugün qidalardan sonsuzluq əmələ gəlib.
bugün qidalardan onkoloji xəstəliklərdir, şəkərdir. Yəni keçmişə baxanda, bugün müqayisə edəndə bəli çox xəstəliklər əslində qidadan əmələ gəlir. Yəni qidanın səviyyəsinin olmamağından. Çox belə mundar haldadır. Mən özüm şəxsən dəfələrlə Zabratda bir sıx var, orada çəkilmiş ətlər satırlar. Millət də elə gedir alır, yəni adi satışı olan ətdən çox ucuzdur, iki dəfə ucuzdur. Və inandırım ki, o sıxə xuniyyətdən girmək olmur. Sana bir şey deyim, mən qanım təmizdir, özüm də təmiz adamam. Azərbaycanda qarpızdan ən çox zəhərlənən mən idim. Almaniyada cəmi bir dəfə, 7 ildə bir dəfə zəhərlənmişəm. O da öz günahımdan olubdu, ha. Deməli, qarpızı saxladım 4 gün xaladeniqdə, rəngi də qırmızı oldu, qapaq, nə isə, uşaq dedi yemə. Mən deyim, amma o qədər də ciddi zəhərlənmə deyil, elə belə də, elə belə. Yəni, qatıq içdim bir balaca, onunla da qutardı. İndi sözüm indi onunla getmir. Burada bir dənə zəhərlənsən, bircə dənə zəhərlənsən, həmən marketdir, həmən stalovadır, onu birbaşa devlət bulomlayar və bütün nazirlər tökülüb araşdırma gedər. İndi sizə mən bir şey deyim, bu nə məsələdir elə, nə tər olur elə Azərbaycanda adam belə çoxlu zəhərlənir, hələ üstəlik həkimə ehtiyac var, o gün baxıram ki, siz də yəqin gördünüz ki, mexaniki nə bilim nəyi qutaran, mexatronik adı nə doranı qutaran cərrahlıq eləyibdi, yadındadım cəmatın əyağını kəs. Bəs sən də çıxıb o dəfə efirə demişdin ki, mənim həkim keçməyimə, nə bilim nəsə keçməyimə neçə min pul istəyiblər. 1600 həkim bir ildə Almaniyaya gəlir, təkcə Almaniyaya. Bu anda hansısa bir lazımsız adamlar, həkimliyi qutarmayanlar, maşın ustaları adamı əməliyyat eləyir. Səni kimi də həkimi götürmürlər işə, nə tər olur elə böyle? Valla, mən bir şey deyim, ümumiyyətcə bu qarpızdan falan qarşıdır, hibrid, belə deyək də, peyvənd, sən yaxşı bilərsən, kənd adamısın, bu qarpuşqazədə peyvənd kimi bir şeylər sərdirlər, peyin kimi. Onlar hibrid kimyəvi preparatlardır, yəni götür, nəzərdə götür, normal qarpızın çəkisi budursa, bir də görürsən ki, insan boyda bir qarpız var. Yəni, burada normal bir şey yoxdur. O qarpızın tərkibi hamısı süni kimyəvi elementlərdir. Elirlər, çəkiləri böyüdürlər. Pomidorun, balaca pomidor olur, nə bilim, bir pomidoru alırsan, gəl yarım kilodan çox çıxır. Yəni, bunlar normal bir şey deyil. Buna da qida agentliyi nəzarət eləməlidir. Bugün, baxın, Bakıda, yəni, izləyicilər mənə təsdiqləyər. Pomidoru kəsirsən, qoyursan, xalacın qısar, çıxardırsan, pomidorun üstü bütün kiflənir. Yəni, o kimyəvi preparatlardır. İnsan nədən xəstələnir? Belə götürək, onkologiyanı götürək. Onkologiya xəstəliyi birincisi nədən əmələ gəlir? Oksigen çatışmamazlığından. Hə, biz zəhərli maddələri uduruq canımıza. Oksigen çatışmamazlığı, öz hüceyrəmiz bastoratikal bölümə və keçir onkoloji hüceyrələrə. Götürək şəkər xəstəliyini, eyni üsulla mədaltı vəzdi, yeri zəhərli maddələri mədaltı vəzdi bir, yəni həzm prosesində bir problem yaranır, yüklənir, gəlib çıxırsan şəkərə. Və yaxud digər, biz bugün belə Azərbaycanda hər şey monopoliyadır. Siz nəzərdə deyirsiniz Almaniyada. Almaniyada monopoliya yoxdur. Bugün böyük mega marketlər monopoliyadır. Qarpızlar monopoliyadır, pomidor monopoliyadır, nə bilim, kosmetika monopoliyadır. Hər şey monopoliyaya keçib deyən bir insanın əlindədir deyə. Ona görə qeyri-mümkündür. Burada yəni nəzarət bir insanın əlində keçir. 5 insan lap götürək. 5 insan bir şey, yəni hər bir spektra nəzarət edir. Və ona heç kəs deyə bilmir. Ona görə belə deyim də, yəni kiminsə marağı, hər kəs öz cibinin marağını güdür. Və onun o xalqa nə oldu, oldu da Allaha təna. Dərmanlar deyin, üsulundan gələn dərmanlar. Belə götürək, Türkiyədə mən qarısını diqqətsiz deyirəm, evdə xəstə anama təsiri 100%. Buradakı qalısını da alıram,
eyni təsirdir. Yəni, Türkiyədən gələn qalıq nədir? İçir, mən səhər şəkərini öyrətürəm. Şəkərim çıxır, yəni ikinci dərəcəli diabet üçün normaldır. Buradakı qalıq nədir Allah? Heç, elə bir heç içib, ya içmib, eyni bir şeydir. Yəni, tərkibini azaldırlar, Azərbaycana gətirirlər ki, eyni qiymətə satılır. Eyni qiymətə də satılmır. Qalıq nədir Türkiyədə atıram belə. Bizim pulla, bu maaşı, bu da 95. Hə, gör nə deyirəm. Hər nəysə, bərbat. Eşidirsən mənə. Alo. Hə, gör nə. Sən canım, paşa doktorsa nə demişdi? Demişdin ki, məni tozla işə. Allah vurmuşdu hamısını. Yəni, bugün mən yen dedim. Da o gənc vaxtlarımız idi. İndi qalıb. Gənc olanda sağ patxod eləmişdi. Eləm. Paşa doktor bizim qohumdur, ona görə deyirəm. Hər şey, elə hamən qohumudur. Yəni, biz tərəfin bir xəsiyyəti var, deyir ki, özüm edeyim, yada verməyim. Bizimkilərin bir yaxşı ki, o xüsusiyyəti var, yenə başqalarına baxdıqca. Səzən. Özünə də fərq etməz. Yəni, bugün çalış, çalan vaxtı işə edəcəz. Və o işlə əlində stabil saxlar. O da ver, kimisə yatağından keçməsən, sən kimdir işə götürən, orada saxlayasın? Ya, mən də şey təsdiqləyim və gecəkdir. Ya, həddindən artıq savadlı, psix dərəcədə, manyak dərəcəsində savadlı olmalısın ki, kimdənsə kəllə-kəlləyə gələsin. Və yaxud da sən dediyin bir variant olmalıdır ki, sənə orada... Kimsə belə deyək də, əlini qoysun çiğnirin üstünə desin, dialog eləsin. Burada başqa variantlar yoxdur. Hə, yuxarı bilməz, yuxarıda, aşağıda, nə bilim, yuxarı vəzifədə olan aşağıda adi bir istəyir. Fərq etmir, bunun heç bir fərqi yox. Qaldıq qida agentliyi yaranıb, onlar nəzarətdən keçinlədi. Mən baxdım orada, kokoladır, nə bilim, nədir, odur, budur. Əslində qida agentliyi nəzarət etməlidir, getməlidir. Amma burada kokola şirkətin adamı var, yəni ona kim nə deyə bilər? Gəlir, yəni, hər şey monopoli, 5 adamın əlində olduğu üçün bu 5 adam cibini gözləyir, qoruyur, ki, nəslindəki hamısı vəzifəyə qalxsın deyən qoruyur. Qalan bu 10 milyon xalqın canı çıxsın. Elə də çıxsın, çünki fırqın xalqın canı çıxmalıdır bu qədər, yəni. Elə, çox sağ ol. Sürüyür, sən mən yenə çıxmıyorsan. Sağ ol, var ol, çox sağ ol, sağ ol. Deməli, dəyərlən vətən dalına baxaq hələ bir, bunun dalı da davalı idi, ha bunun. Burada deyir ki, qoyun görək, bir dəqiqə. Bağlayıblar ki, xəstəlik gəlməsin, xəstəliyi öz içimizə tirlərlə gətirirlər. Hələ onun əvəz edicisinlə tort pişirmək, bundan neçə milyon tort çıxır, yəni bütün başı şəhəri tortumu yiyir. Elə oldu ki, o müdür gedəndən sonra fəhlə gəldi, yaxınlaşdı, madədi ki, atamın görü haqqı, başqasını demirəm, bizə dənə klientimiz var, hələ bir dənəm deyirəm, həftədə 30 ton aparır, aparatı var özü belə, doğruyur, Nova Zelandiya, Ankoryağı, Belarus yağadından, yəni 15 manat, 16 manata satır, yəni nəyi çatdırmaq istəyirəm, ona görə bu millətin şəkəri, təziqi, xəstəliyi, Sərhəddi bağlayıblar ki, xəstəlik gəlməsin. Xəstəliyi öz içimizə tirlərlə gətirirlər. Bu bir. İkincisi də ki, dövlətimizdə sanıbsansa yoxdur. Onu tamojun, nətər rastamoş elədi. Nətər analizdən keçirdi. Xaş elə bunu bir... Nətər deyərlər, bir verilişinizin birində işıqlandırasınız, canlandırasınız. Xalq bilsin ki, bu yediyi ancaq margarin əvəz edicidir. Baxın, dəyərli həmvətənlərim, görün hələ, indi Coca-Cola gətirilər. Bir dəfə də Moskvadan 6 fura Pepsi-Cola gətirdik Bakıya Coca-Cola zavoduna. Deməli, həmin Pepsi-Cola-ların srok kodunusu vaxtı 2 aylı qutarmışdı. Bilirsiniz də, o puturkanın üstündə, plastikmas puturkanın üstündə onu aynı tarixə yazılır. Biz onu gətirdik, oraya boşanlarında gördüm ki, Coca-Cola zavodunda bir 30-40-a yaxın qadın, qız oturub, hərənin əlində bir spirt, bir dənə də pambıq, köhnə tarixi silib, üstünə təzə tarixi pesat vurub,
satışa buraxırlar. 2 ay vaxtı qurtarmış. Yəni biz Rusiyanın bütün zibilini daşıyıb Azərbaycana gətiririk və onu da xalqımız ağız şirinliyi ilə yeyir. Dəyərli vətən, görürsünüzmü nə qədər Rusiyada vaxtı keçmiş mallar varsa, bu sürtük Mehriban Əliyeva, bu sürtük İlham Əliyev və onlara bağlı adamlar gətirirsən, qardaş sən bir karovka nəsə keçirə bilərsənmi gömrükdən? Yox, yox. Deməli, bunları keçirən hamısı şirkətlərdir, böyük tırrardır, bunlar da hamısı Əliyev ailəsinə bağlı, Əliyev ailəsinə bağlı adamlardır. Buna baxın. Bu da Qarabağda Şərdoğan bilirsiniz də kimdir? Şərdoğan. İtdoğan da bilirsiniz. Bizimki də İtdoğandır. İlham Əliyev. Buna baxın hala. Millətə iğnə ilə vurulmuş broiler tuyuğu yedizdirirlər və səhərdən axşama ağır işdə işlədirlər Qarabağda. Baxın. İşinə demirəm. Allah bəlanızı versin. Dünən gün orta cücə, axşam cücə, bugün gün orta cücə. Nə tapsız bu cücədə? Hayo, Qarabağda işləyən şirkətlər. Bu cücənə milləti qırmayın da, bəsdirin, insafınız olsun. Kəsləri cəmatın canına darın, yaydınız ki. Bağın dəyərlən vətənlərim, Qarabağda cəmat o, hamısı ağır işlərdə işləyir də bu uşaqların, bu cavanların hamısı ağır işlərdə işləyir və bunların hamısına da cücə verirlər, cücə yedizdirlər, cücə, ancaq cücə. Alo! Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir. Danışmaq mümkündür, yoxsa hələlik? Mümkündür, buyurun, canlı yayındasınız, buyurun. Qabil bəy, axşamınız xeyir olsun. Hər vaxtınız xeyir. Mən 17-ci ildə Azərbaycanda olanda, mən onda Ubiditsi oldum ki, Rusiyanın bütün bu piçeniyası, prosroçinli piçeniyaları, nə bilim, konfetləri, marmalatları, şokolatları, bütün bu zatlar hamısı vaxtı keçmiş, hamısı Azərbaycana gəlir. Mən onda hələ görmüşəm, 17-ci ildə. İndi bunun bilirsinizmi? Bu Rusun nə qədər də qadı olmasa da bir balaca belə şeydə kipiş qaldırır maqazinlərdəki bu niyə prosroçunudur, bu niyə zaptı. Bunlar da qalan şey nə eləməlidir? Azərbaycana göndərməlidir. Azərbaycanda Rusiya üçün bir domuzxanadır. Millət yiyəcək. Allah özüm ölüm. İndi istəyirsiniz xətrinizə dəysin, istəyirsiniz dəyməsin. Mən bunu oğlanı deyirəm. Ondan başqa qardaşım, mən ay hegemon devlət, ay nə bilim nə devlət, valla canım sözümün hər şey millətin iradəsinə bağlıdır. Ayağa qalxın, ay millət, ayağa qalxın, ha sənə kimi siz bu kölə olacaqsınız, ha sənə kimi siz Əliyevin qabağını süpürməlisiniz, ha sənə kimi siz onlarda məmurun qabağını süpürməlisiniz, ha sənə kimi siz, nə bilim, valla nə deyimi özgə, ha sənə kimi biabırsı gündə yaşamalısınız. Düz. Onlar da istifadə edib, bunlar da sizin başınızda qoz qırırlar da, qıracaqlar da, elə yaxşı edib, beləsi bir milləti, vabşi onu istəcək eləmək lazımdır, çox duymaq edir. Qalxın ayağa, bir kişiliyinizi göstərin, bir hərarətinizi göstərin, bir insan attığınızı göstərin da. Niyə qalxmırsınız? Hər şey, heç kim gəlib bizə demokratiya verməyəcək, qardaşım. Heç kim gəlib bizə demokratiya verməyəcək, qardaşım. Bu demokratiyanı xalq özü etməlidir. Bütün dünyada Azərbaycanın onda yanında ola biləcək, başa düşürsən mi? Necə bugünkü Ukraynanın yanında olurlar, necə bugünkü Gürcistanın yanında olurlar. Yoxsa hər kəs oturub ki, nəyimə lazımdır? Getsin məsəl üçün Qabilin canlısını Qabil özünü çırsın, İlqar da otursun, nə bilim, belə əyəqinin üstünə qoysun, gözləsin ki, Hasan onlar da demokrati gəlir. Xeyr, elə demokrati gəlməyəcək, qardaşım.
Gəlməyəcək demokrasiya eləncə. Millətin iradəsinə bağlıdır. Millət bu gün qalxsın, bütün dünya da millətin yanında olacaq. Bəli. Allah sizi var eləsin, qardaşım. Siz ki, bu xalqdan ötürü, vallahi billahi ailənizdən də keçirsiniz, atanızdan da keçirsiniz, ananızdan da keçirsiniz. Hər bir şeyinizdən keçmişsiniz, qardaşım. Sağ ol, var ol. Su içib dünyadan keçib, dünyası keçməyi cəhənnəmi Azərbaycanın başından keçirlər, qardaşım. Bəli. 198 ildir bunlar Azərbaycanın başından keçib. Onlar dedi 2 ilə 3 manat, 5 manat Rusiyada qazanan uşaqların hamısı razıdır Əliyevdən. Hamısı razıdır Əliyevdən. Niyə? Allah gedirik qazanırıq da 3 manat, 5 manat pul qazanırıq. Nə var, nə var? Daçka edəliklər, kişi. Daçka edəlik. Heç nə, heç nə. Əliyevdən razı olanın ağzına, arvadının qızının ağzına qabil sevənlərin daş şaxları olsun. Olsun, amin Allah, olsun. Qabil sevənlərin daş şaxları Əliyev sevənlərin ağzına olsun, anasının, bağışının, arvad uşağının ağzına. Ən çox da, razı olanlar, mən sizə deyim də, ən çox da Bakı kəndləridir, 33 dənə Bakı kəndləri var. Gerazlardır, bunlar hamısı da Əliyevlərdən razıdırlar. Hə, biz də ürək sözümüz deyirik. Oldu, sağ ol, var ol. Çox sağ ol. Allah səni var eləsin. Sağ ol, sağ ol. Allah səni millətin başının üstünə nəsiyyə eləməsin inşallah. Sağ ol, var ol, sağ ol. Deməli, deməli, odur. Dəhşətdir ya, bu buna yazır, qabil əmi, qabil əmi, uşaqları söy də, anamı deyir söy də, dəhşətdir, yazır mən, mən söyməyəndə məni söylə, deyir mənim anamı niyə söymürsən? Oyə buna bax, dəhşətdir ya, bu necə millətdir ki? İnan Allaha dururam indi, mən medianın, mən deyir anamın videosunu çəkim saatım. Həqiqətən, elə adamlar var ya, bu ölkə belə qidalardan yiyib maniyak olublar ya. Millət, ən zay millət yiyib biz, ən zay millət yiyib biz. Ən zay. Alo, alo. Əleyküm əssalam. Sağ ol, onu deməyəm mi? Sağ ol, sağ ol. Dəyərlə mədəm, görürsünüz, indi keçək bu xəbərlərə keçəcəm bir əsələ bu nə? Türk şələm qədə dedim, Azərbaycan deməli, Azərbaycanda kişi yoxdur kimi bu qadınlar bu türkün dalında dayanıb, bax belə namus əldən gedir, Qabil bəy yazır. Burada nəsə bir video var, nəsə. Keçək, bax, buradan biz öz xəbərlərimizə keçək hər halda. Bu nə idi? Bircə dəqiqə dəyərlən vətənlərim, burada görək bugün. Qabil gördünüz mü? Dedi, Paşinyan dedi, Qabil dedi, Paşinyandadır növbə, Paşinyan qəza yeni şey edibdir. Bu arada Naxçıvanda bir nəfər, bu nə maşındır elə? Maşın vurdu, skuterləri vurub belə, maşın Naxçıvanda skuterləri vurub, uşaqları vurub yaralayıbdır Naxçıvanda. Bu arada Naxçıvandan mənə məlumatlar gəlir. Hə, bir küçədə 3-5 dənə qəhvəxana açıblar. Naxçıvan Vasif deyir. Naxçıvan deyir, ay Allah, Vasifi niyə apardın, niyə əlimizdən aldın? Bütün Naxçıvan artıq Vasif Talıbova necə deyərlər? Həsəd aparır, onun gedişinə peşman olub bütün Naxçıvan. Hər yerdə Naxçıvanda qəhbəxana açıblar, hər yerdə qumarxana açıblar, hər yerdə narkotika açıqca açıq satırlar, hər yerdə. Mənimdə videolar atırsınız, uşağın səsi gəlir deyə videoları etirə vermirəm. Üzür istəyirəm. Həm də necə deyərlər sizə? Həm də
daha sensasiyalı videolar istəyirəm Naxçıvandan göndərsinlər. Alo. Bir dəqiqə dəyərləndirəm bu, görək bu nə idi. Ukrayna ordusu bu dəqiqələrdə Belqorodu raket atəşinə tutub. Bax bu dəqiqələrdə. Baxın. Ukrayna ordusu Belqorodu raket atəşinə tutubdu. Çin Tayvan sahillərində hərbi təlimlərə başlayıbdı. Voronej yaxınlığında Baltimore Rus hərbi aerodromu, Rusiya hərbi təyyarələrinin Xarkovdakı hiperhücum təşkil etmiş havaya qalxdı. Aerodrom cəbhə xəttindən təxminən 190 kilometrə Sevastopoldakı deməli Belbek hava aerodromu 50 kilometrə Atakam sıradakı. Deməli samolyotlar qalxır. Rus samolyotları. Aeroportu vururlar, sonra samolyotlar qayıdıb düşə bilmir, gedib başqa yerə düşürlər. Deməli bizə dəyə. Bizə dəyə. Deməli. Dönəri icad eləyən adamı yazdı. Deməli, elit qrupunun təyyarəsi Kuşçekova aviabazasına endirilən zərbə ilə məhv edilib. Rus cəngavərləri elit qrupunun təyyarəsindən, yəni ki, o ruslara qarşı döyüşən Rusiya Azadlıq Legionu var. Onlar da aerodromumuz adı dağıdıblar. Elə xəbərlər buradadır. Sonra daha bir Su-25 təyyarəsi məhv edildi. İki dənə Su-25 təyyarəsi məhv edildi. Belqorodun mərkəzində silsilə partlayışlar baş verir. ABŞ Çin Tayvan yaxınlığında keçirdiyi hərbi təlimlərdən narahatdır. İki Su-25 təyyarəsi vuruldu. Bundan başqa Ukrayna Silahlı Qüvvələri Amerikan Unikal GBU 39. GBU 39 çox nazik raket olsa da dəhşətli raketdir bu. Bunu çox dəhşətli raketdir. Krımda Saki hərbi hava limanı sıradan çıxarıldı. Vurub oranı darmadağın elədilər. Ukrayna Rusiya ordusunun Aluşka yaxınlığında rabitə mərkəzini darmadağın elədi. Polşa Ukraynanın Rusiyadakı hərbi obyektlərinə zərbə endirməyin tərəfdarıdır, bəyanat verdi. Ukrayna Baş Qərargahının məlumata görə Rusiya ordusu artıq yarım milyondan çox şəxsiyyət itiribdir. Rusiyanın ölən əsgərlərinin sayı 580 500 min mindən çoxdur. Artıq 500 min 100 nəfərdir. 500 min 100 nəfərdir. Deməli Paşinyan Tavuş vilayətində Tovuz rayonundan sərhəddə Qazax rayonundan sərhəddə gəlibdi. Paşinyan orada camaatı başa salmaq istəyibdi. Paşinyan deyib ki, mən yaxşı qərar qəbul eləmişəm. Əgər bu kəndləri Azərbaycana verməsək, bundan istifadə eləyən, bunu bəhanə eləyən Rusiya Yerevana kimi bizi qovacaq, yəni vuracaq. NATO Rusiya ilə sərhəddə, bütün sərhəddə, Norveçdən Polşaya qədər. Baxın, çox önəmli qərardır ha bu. NATO Norveçdən Polşaya qədər dron divarı inşa edəcək. Yəni, belə götürəndə artıq NATO bütün Avropanı hava qalxanı altında saxlayacaq, yəni qoruyacaq bütün NATO dəyərli həmvətənlərin dəyərli soydaşlarını. Ukrayna Silahlı Qüvvələri Amerikanın Unikal GBU 39 aviabombalarından istifadə etməyə başladı. Çox dəhşətli bombadır ha. 19 sant, bizə belə də bombanın şeyi, yoğunluğu bizə belədir. 19 santimetrədir. Amma uzundur. Çox dəhşətli bir bombadır. Qoy onun şəklini göstərəcəm sizə. Gözlüyün onun şəklini göstərim sizə. Çox qəribədir. Buna bax ya. Deməli 19 santimetre çəkisi 130 kiloqram. Döyüş başlığı baba 93 və ya 62 kiloqram. Partlayıcı çəkisi 16 kiloqram. AFX 757. Vay vay, bu nə deməkdir? Biz 19 santimetre diametri var bombanın.
Görün nə qədər uzundur və partlayıcı çəkisi 130 93 62 93 belə bu arada kiloqramdır. 16 kiloqram eləcə vızrıvı var. Bu görün nə dəhadır. Özü boyda bəladır da bu bombadır. Özü avia bombadır ha. Yəni bütün təyyarələr bunu daşıyır. Çox dəhşətlidir. Bunu vurmaq da mümkündür. Bunu 99% hədəfə çatır, bunu vurmaq mümkündür. Çox dəhşətli bir silahdır, çox dəhşətli. Sürətlə gedən dəhşətli bir silahdır. Nəysə, deməli burada görək başqa nə xəbərlər var, sizə çatdıraq. Ukrayna Müdafiə Nazirliyi hesabatına görə Rusiya Ukraynada canlı qüvvə itkisi 500,000-dan yuxarı oldu. 500 mini keçdi. Evini satmaq istəyən şəxsin kvadratından 21 manat, kartından 21 min manat oğurlandı. Artıq Azərbaycanda kart oğurluqları dəhşətli hala keçirdi. Mən burada nə qədər dedim ki, ağıllı adam kartda pul saxlamaz, ağıllı adam Azərbaycanda bankda pul saxlamaz. Bu arada Putin... Reuters bəyanat veribdi, Reuters deyibdi, paylaşıbdı, Putin hərbi əməliyyatları dayandırmağa hazırdır. Putin artıq vəziyyəti gərgindir, Putin hərbi əməliyyatları dayandırmağa hazırdır. Ukrayna Rusiyanın nüvə qalxanını darmadağın elədi. Rusiyanın Qəbələ RLS kimi bir RLS-i var idi. Mütəxəssislər hesab edir ki, radio qavşaq ona görə vurulub ki, ABŞ-ın Ukraynaya tədarük etdiyi uzun mənzili Atakams, raketlərinin buraxılışını aşkar etmək iqtidarındaydı. Atakamsı tuta bilirdi o. Ona görə Qəbələ Erilisdən də güclü, çox güclü bir radio lokatorlar var idi. Onu vurdular, darmadağın elədilər Ukrayna ordusu. Bu arada Paşinyanın helikopteri qəza enişi etdi. Hava dumanı idi, deyir. Paşinyan deyir, hava dumanı idi, mən göstəriş verdim aşağı insin. Ancaq elə deyildi. Məlumat gəldi ki, Rusiya vuracaq, kosmik lazerlə vuracaq. Təcili Paşinyan eniş etdi. Mən Paşinyana səni vuracaqlar dedim. Növbəti sıra səndədir dedim. Mənim çıxışımı ciddiyə alırlar. Narahat olmayın. Paşinyan ölsə birisi nə olacaq? Bütün analar gözü yaşda olacaq. Paşinyan ölsə, biləsiniz. Hələ bəlkə Gəncə dəldən gedəcək. NATO birbaşa NATO baş katibi Jens Stoltenberg də danışdı bu barədə. Ukrayna bütün NATO qüvvələrinin silahlarından, o cümlədən Amerikan silahlarından istifadə edə bilər və dedi ki, icazə də verin, verməyənlər də icazə versin. Ukrayna silahlı qüvvələri Rusiya Xarkov vilayətinin sərhəd bölgədə döyüş nəzarəti Ukrayna Xarkov tərəfində döyüşü ələ keçirdi və ruslara divan tutmağa başlayır. ABŞ dövlət katibi Antony Blinken Moldova və Çexiyaya səfər edəcək. Ukrayna dəstəyi Ramstein, Reut, aydın məsələdir bu barədə. Dəyərli dostlar, dəyərli həmvətənlərim. Biden Putini qəddar tiran adlandırdı. Biden az öncə dayımız Joe Biden Putini qəddar tiran adlandırdı. Lakin biz Ukraynanın tərəfindəyik və onu dəstəkləməyə davam edəcəyik. Uzun illər tanıdığım bir insana, qəddar tirana qarşıyıq. Biz geri çəkilə bilmərik və geri çəkilməyəcəyik, dedi Prezident Biden. Eşq olsun. NATO-nun baş katibi Ukraynanı Rusiya Federasiyasına qarşı qərb silahlarından istifadə etməsinə icazə verməyə çağırdı. Zaten çoxları da icazə verdi bu dünən bu gün bax belə. Ukrayna silahlı qüvvələri Amerika aydın məsələn bunu da çatdırdım. Keçək. görə burada nədən danışılır? Gəlirəm. Dəyərli soydaşlar, dəyərli həmvətənlərim, burada İlhamın videolarını atırlar, İlham Əliyevə qarğışlar tökürlər, insanlar nə versin? İnsanlar nə versin, neynəsin? Burada
Burada deyir Rabu, onu admin et. Rabu hardadır ki Rabu? Onu sonra eləyərik onu. Hə, deməli dəyərli həmvətən. Alo. Alo. Aleyküm əsəlam. Sabah sizin imtihanınızdır. Hansı imtihandı? Nə imtihandı? De görüm. Ha? Dəhşətdir. Bir de görürsən, Yusif de mən deyir, hatta deyir, çətin imtihandı, nə bir gün elə. Deməli, qabil elə belə qabildir. Pravaya o dəfə elə imtihan verir. 5-ci dəqiqədə imtihan başlayanda dedim ki, denən dua eləyəcəm. 5-ci dəqiqədə mən buna yazdım ki, kef elə. 3 dənə ağır narušenyan bağışlanacaq və imtahandan keçmisən. Təbrik et. Bir də mənə belli kəsilmişəm. Deyirəm, nə kəsilmişəm? Nə? Mən sənə gedəş 5 dəqiqə vaxt təbrik edirəm. Yox, deyirsən 100% müəllimlə danışırsan. Deyirəm, mən sənə müəllimi tanıyıram. Mən sadəcə imtahanı sən maşına oturan kimi sənə dedim ki, 3 dənə səhvin bağışlanacaq və keçəcəksən imtahanı. Hə. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Naxçıvandan zəng eləmişdilər. Bu Naxçıvandan yaman problemlər var. Qadınam deyin, işıqlandıraq dana, başınıza dönmə. Har olur olsun deyin, məlumatı işıqlandıraq dana. Bu nəyi götürün? 06'nın qabağını qaldırırsan 3 metrən. Yoldaşımız var. Profilə də O yüzden qoyursan nəyi götürün? Neyse, dəyərləmədən qoy, bu tərəf xəbərlərimizə də tez baxaq. Efiri çox uzatmayacağam. Çünki bilirsiniz, sabahda bürsündə dəhşətli hadisələr olacaq, sabahda bürsündə. Ona görə danışmağa çox mövzu olacaq. İndi Ukrayna silahlı qüvvələrini məhv edən aydın məsələn bunu çatdırdım mən sizə. Bircə dəqiqə. Burada nələr var, nələr. Buna itlər, buna baxın neyse. İt artı əlinə bıçaq. Ay millər. Hamı bilir ki, itin gücü pişiyə çatmır. Elə mi? İtin gücü pişiyə çatmır. İt əlinə bıçaq götürür. Budur bak, əlinə bıçaq götürüp iti şeye qualayır bak. Ala bak, it əlinə bıçaq götürüp o da bak pişiyi qualayır bak. Buna bak, əlinə bıçaq götürüp pişiyi qualayır bak. Fikir verin bir dənə siz. Fikir verin bir dənə. Ha, bu saat devir değişir bak ki. Buna bak, götüne vurur bak bıçaktan. Bıçaktan götüne vurur. Devir değişirdi. Alo. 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 Qara zəhri var alo. 107'nin qabağı niyə qaldırıb elə profil rəsminə qoyubsan? Ya kiminsə bir maşınını. Nə yaxşın o dedi. Bir adam tapmadın, qazidən, zatdan, qəhrəmandan, şəhiddən qoyasan profilə. Buna bak. Ay, Allah'ın sincabı. Görün balasını necə xilas edir. İlanla dalaşır. İlanı nə günə qoyur. Axırda balasını xilas edir. Buna bak. Bak, sincabı boğur ilan. Ala bak. Sincabı görürsüz mü? Balasının. Görün nə günə qoyur. Bak, indi neyini yer? Neyini yer? Sincabı başlayıb balasını xilas eləmək istəyir, ilan yeməsin. Ona görə başlayıb sincabı neyini yer, dişləyir. Bak, sincab ilanı dişləyir, bak. Başından tutur, bak, neler edir. Zora ne, gücü de yok, deyib özü de balaca diye yazık sincab, bak. Bak, dişləyir, bak, belini, burnunu, her yeri dişləyir, bak. Baba, ilanı dişləyir sincab. Yani heyvan heyvandır, balasını necə müdafiə edir demək istəyirəm ki, bak. Balasını necə müdafiə edir? Heyvan heyvandır. Ancaq bizim insanlar balasını müdafiə eləmək istəmir. Bak, o da bak, balasını alacaq bak indi əlinə. O da bak, o qədər dişlədi, axırda balasını aldı əlinə. Yenə əl çəkmir bak. Balası uca qıraqdadır, görürsün. Yenə əl çəkmir. Bak, qisas alır bak.
Sincap onu öldürür. Sincap onu öldürür bak. Öldürür sincap onu, ilanı öldürür akırda. Balasını da çıkartır yuvasına. Demeli değerlemedi. Bu arada bu meydan tebe ne paylaşmıştım onu da size vereyim. Milli Meclis'in deputatı, ay Allah'ın işine bak. Allah'ın işine bak. Amerika'da prezidenti mahkemeye getirebilirler. Ama Azerbaycan'da deputatı mahkemeye getiremirler aç. Deputatı mahkemeye getirebilmirler Azerbaycan'da. Tesavvür edersiniz. Fazil Mustafa'ya karşı edilen suikaste göre 5 nəfərin az cinayet işi gedir. Neçe dəfədir məhkəmə olur. Fazil Mustafa'nı məhkəmiyə gətirəmirlər, məhkəmə dayandırırlar. Neçe dəfədir məhkəmə olur, məhkəmə dayandırırlar. Məhkəmə olur, məhkəmə dayandırırlar. Çünki Fazil Mustafa o cinayet işi qondarma, düzməcə, yalançı bir cinayet idi. Onu İlham Əliyev düzüb qoşmuşdu. İlham Əliyevin səriştəsiz necə deyərlər, güc strukturları düzüb qoşmuşdu. Buna bak, it televizora bakır. Elə ki, Putin televizor keçirdirsən, itlər adama cumur. Baxın. Baxın. Dəyələmədən. Ne oldu? Alo. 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 Hele özü koşulduğu getimi. Buna bak. Buna bak. Görürsünüz itler neler eliyor neler neler eliyor neler. Ha dostlar. Bir dakika bunu blok edeyim. Aha. Hazırsınızsa burada görün başka haberler gelmezse bitireceğim. Bana göre. Cehennem ona. Bu Rayet İmam Əliyevdir nədir? Bunun kimi de oğraş adam yoxdur. Bu Rayet İmam Əliyevdir nə poxdur. Onun kimi de oğraş adam yoxdur. Başını bırakın o candara. Neyse. Değerli soydaşlarım. Deməli bizim mövzumuzun ana liniyası İlham Əliyevlə ABŞ savaşı daha da böyüdü. Bu nədəndir? Bak, bir dənə elementar bir fikirləşin ki, İlham Əliyev Əf fərmanı imzaladı. İlham Əliyevin Əf fərmanı İlham Əliyevin təpəsinə dəysin. İlham Əliyevin Əf fərmanı İlham Əliyevin təpəsinə dəysin. Birincisi. İkincisi, Əf fərmanında bir dənə siyasi fəalın, siyasi məhbusun Əf fərmanına düşməməsi ondan xəbər verir ki, İlham Əliyevin ABŞ'a gönderdiği Ceyhun Bayramov heç bir işe yaramayıbdı. ABŞ İlham Əliyevin heç bir tələb ve təklifini kabul eləməyibdi. Ve İlham Əliyev Amerika ya açtığı savaş mı diye bu İlham Əliyevden Amerika'nın arasında olan savaş daha da büyüdü. İlham Əliyevin başını küçük balası kimi Amerika əzəcək. İlham Əliyev Ceyhun Bayramov'u neye göndermişti? Post Putin dönemine Ceyhun Bayramov'u göndermişti. Post Putin dönemine İlham Əliyev'e olunacak güzəşləri danışmağa getmişti. Yani Putin deyib ki bizim dönem bitir. İlham da Ceyhun Bayramov'u gönderdi. Çünkü özünü bırakmırlar, dəvət eləmirlər.
Ceyhun Bayramı gedib, yəni bilirik, Putin gedəcək. Nə deyirsiniz, eləyək? Siyasi məhbus mu, nə neft, qaz satışını artıraq, nə deyirsiniz, eləyək? Post-Putin dönəmində bizə nəfəs aldırın, bizim canımızı bağışlayın. Hələ imkan varsa vəzifədə qalmağımıza kömək eləyin. Və alınmadı. Alınmadığına görə bir dənə siyasi məhbus azad edilmədi. Və bu o deməkdir ki, bu savaş daha da böyüyəcək və 28 may bu bayram münasibətinin Amerika dövlət prezidentinin, Amerika prezidentinin ancaq siyasi məhbusları azad et tələbi qoyması da elə belə deyil. Yəni sadəcə burdan nə nəticəyə gəlmək olar? Burdan o nəticəyə gəlmək olar ki, post-Putin dönəminə İlham Əliyev çox pis vəziyyətdə olacaq. Amerika və Əliyev, Azərbaycan demirəm, Əliyev deyirəm. Amerika Əliyev arasında savaş daha da böyüyüb, daha da böyüyəcək. Bundan da sonra görürsünüz, gündə bir kongresmen deyir, Əliyev kimdir ki, Amerikanın maraqlarına qarşı çıxa? Əliyev ciddi cəzalanmalıdır. Çox ciddi cəzalanmalıdır. Mən sizə deyirəm, İlham Əliyev ya Qəddafidən betər öləcək, xüsusi qrup gəlib onu öldürəcək. Öz deyiləri olmayacaq, ha. O harda olduğunu biləcəklər. Yəni Putin ölməmişdən qabaq, ölməmişdən bir günmü, beş günmü qabaq İlham Əliyev öləcək. Və İlham Əliyev ailəlikcə, yəni arvadınla bir yerdə təyyarədə mi partlayacaq, partlamaq adından qaçacaq mı? Bütün hallarda deyirəm sizə, İlham Əliyevin çox acımasızca ölümü olacaq. Ya ölüm adından, acımasızca ölüm adından qaçmaq olacaq. Baxın, rəisini göstərdilər. Rəisinin, yəqin ki, görürsünüz də, yanmış meydini. Cayır-cayır yanmışdı. Rəisi cayır-cayır yanmışdı. Rəis nə qədər oğraş adamdırsa, İlham Əliyev ondan da oğraş adamdır. Və dəyərləmətən biləsiniz ki, siz çox acımasız ölüm olacaq. İlham Əliyevin elə bir acımasız ölümü olacaq ki, İlham Əliyevin, Mehriban Əliyevanın, bütün hər kəsə dərs olacaq. Hər kəsə dərs olacaq. İnanın Allaha deyirəm. Deməli, salam Qabil müəllim, necəsiniz? Mən uzun zamandır siz Azərbaycandan sizi izləyirəm. Tam özümə güvənərək deyirəm, mən gələcəyi görə bilirəm. Əlinizin içini çəkin və mənə göndərin. Sizin falınıza pulsuz baxacam. Mən sizin gələcəyiniz və görəcəyiniz işlər mələklər tərəfindən öncədən xəbər verilib. Nəysə. Deməli, dəyərlə vətənəm, dəyərli soydaşlar. Tıxtıq xanımın gününə düşdü. Bu nə idə elə? Qabil müəllim, oturmuşuq, gəl qonaq ol. Bax, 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 nə pişir verə bilər. Bu cücə budur, yoxsa donuz əti də bu. Hə, yiyin, hə, donuz əti zad yiyin, hə, haram zad döylək. Haram zad döyür, bütün dünya donuz əti yiyir. O dindarların da 90% donuz əti yiyir. Elə sizin özünüzün də yemək istəməyənlərə də yedirdiblər. Ay, ay ki, xalqın sərbətini yemeyin. Kimisə haqqını yemeyin. Gedin donuz əti də yiyin, hər cürə, nə istəsəniz yiyin. Gözlə görə burada nə deyir? Nəsə, deməli dəyərli soydaşam burdan bircə dəqiqə bunu da qutarım. Tez-tez burada bir xəbər var. Sonra deyirəm, bir də görsən bunu verdim efirə, bunu verdim. Paşinyanın qəza enişi barədə çox xəbərlər gəldi. Buna bax, bu nə deyir, ayə? Adam havada çəkilik. Buna bax. Çox kadrlar var. Hərəsin üzərində xeyli axt danışmalı idim sözün açıq, amma indi efiri bitirirəm deyə də qalsın məncə. Bunu görə burada. Yəni, biabr elədilər bütün özlərini. Özlərini biabr elədilər dostlar.
Kim biabr elədi? Şərdoğan. Erdoğan biabr elədi özlər. Əllərində rəisinin şəkili var ha. Fikir ver ha. Türkiyədə o boyda itkilər oldu. Türkiyənin iki prezidenti öldürüldü. Türkiyədə o boyda itkilər oldu. O boyda faciələr oldu. İran bir dəfə yas elan elədi mi? Erdoğan sıçıb batırdı Erdoğan. Özünü buraxdı. Erdoğan sıçıb batırdı. Bin biabr oldu Erdoğan. Buna analog ölkə. Baxın ha, maşına baxın ha. Azərbaycan deyə. Buna bax, siz ha. Buna bax, siz ha. Dalda duran ama. Analogsuz ölkədir. İlham Əliyev deyir, neftin pulu bərabər bölünür. Bərabər bölünsə bu o maşında qalar mı? Ha? İlham Əliyev bərabər bölünsə o maşında qalar mı? Buna bax buna hələ. İlham Əliyev 5 milyard Salam, necəsiz? Sağ olun, siz necəsiz? Xiyarı incə-incə doğruyursunuz, yumru halqalar şəklində. Hə, xiyarı. Radio Şabəva sinir. Halk budur, bax. Halk budur, bax. İndidir, indi. Halk budur, bax. Halk belə olar, bax. Mən o Fırkanla niyə danışırdı? 110 min adam var idi. 110 min olara baxan. İnanın ki, orada Gürcüstan Azərbaycanlıları çox az saydaydı. Hamısı bizim peysərlər idi. Peysərlər. Xalq belə olar. Gürcü xalqı. Ona lotu-lotu gəzirlər də. Gürcüstana gedirsən, lotu-lotu gəzirlər də. Sən prezidentin oğlu olsun, kim olur olsun, polis heç kimə fərq qoymur. Qanun qanundur. Hələ. Hələ bu Petux Bidzina İvanaşvili biraz bu zayını çıxartdı Gürcüstanı. Təsəvvür edirsiniz? Buna bax buna. Siz Allah buna baxın. 6 Şubat depremlerinden sonra İran yası ilan etti mi? 301 madencimizin hayatını kaybetti. 2014 Soma faciası sonrası İran yası ilan etti mi? Demirel vefat etti. Turgut Özal vefat etti. Bizim cumhurbaşkanlarımız vefat etti. İran yası ilan etti mi? 60'lardan kalma bir helikopterle fırtına uyarısına rağmen yola çıkan Türkiye'ye Akıncı... Cehennem ölsün. Görüne tüpürüm onu. Görüne tüpürüm onu. Hələ buna bax, bu da sağ ollarda la bax, Petuqa bax ya. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Buna bax, hələ buna bax ya. Hələ buna bax. Dəyərlən vətən, görürsünüz mü? Görürsünüz mü? Mən deyəndə o mollaların o başındakı əmmamələrə tökəsiniz. O əmmamələrə geyindirəsiniz. O mollaların harada yaxşısı var, onu tutun ağzına verin. Onlarda qeyrət, şərəf, namus, heç nə olmaz. Beş barmağının beşində şam elə yandır onlar üçün. Xeyri yox. Harada molla gördünüz götünü qayırın. Harada molla gördünüz ağzına verin. Vəssalam. Deməli, Tu-95 MST strateji raket daşıyıcı bombardıman təyyarə havaya qalxdığını bildirir. Əgər uçuş döyüş uçuşu olursa raket saat 0:30-0:04 radələrində Ukrayna hava məkanında olacaq. Vanyak 3 təyyarə yola düşdüyü təsdiqləndi. Vay, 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 vay. O nüvə silahı aparır mı, aparmır mı? Hələ bilinmir. Deməli, baxın ha. Monitoring ictimaiyyəti Murmansk vilayətində Olenya aerodromundan
10-10-95 MS strateji raket daşıyıcı bombardımançı təyyarələrin havaya qalxdığı bildirilir. Əgər uçuş döyüş uçuşudursa, demək bombardımançı təyyarə havaya qalxdı. Əgər uçuş döyüş uçuşudursa, raketlər saat 03:30-04:30 radələrində Ukrayna hava məkanına daxil olacaq. Nikolayevski Vanyuk 3 təyyarənin yola düşdüyünü, 3 təyyarənin yola düşdüyünü də başqa bir mənbə təsdiq elədi. Baxın ha, bax. Nüvə silahı da belə atılacaq. Raket qalxdı, düşdü, bu vaxtı bura atılacaq. Bombanın təsiri hansı ölkəyə, hansı saatda çatacaq? Hamınız yerin altında girin. Mən deyənləri edin. Mən sizə hər zaman demişəm. Nüvə bombası atılacaq. Bütün Azərbaycana da təsirsiz ötüşməyəcək. Mütləq və mütləq sizə vasitələr demişəm, onu alın. Mən deyənlər bəzi adamlara kar eləmir. Birdən biri olacaq. Özləri bunu eləmirlər ki, çox elan eləmirlər, çox hayküy eləmirlər ki, daha çox ölüm olsun. Daha çox insan itkisi olsun. Nəysə, çox uzatmayaq, efiri bitirək. Deməli, dəyərli əmətənəm, hər halda raket, maket, pis bir şey olsa çıxıb sizə çatdıracam. Mən sizə dediyimi, nüvə silahından qorunma üçün alət və vasitələri alın, yuyucu tozlar alın, alət və vasitələr alın, su ehtiyatınızı, yemək ehtiyatınızı görün, cığala alın, ağ kraska alın, ağ kraska alın. Yerin altında və yaxud hansısa indidən bir otağı düzətməyə çalışın. Subay oğlansansa xaladenikə girərsən. Yaxındasansa böyük xaladenik var, işləməyən xaladenik. Gətir tulla həyətinə, xaladenikin içinə girərsən. Nəmnələrsə eləyərsən, ona görə hazır ol cinən, hazır ol. Bir gün efir açacağım, o təhlükə yaxınlaşdığı vaxtdır. Suallarınızı cavablandırır. Amma kifayət qədər mən danışmışam bununla. Sınaqdır. Burada ya sınaqdır, təlimdir, hər nədir? Birdən həqiqəti də olacaq. Həqiqətən atom bombası atılacaq. Bu savaş atom bombalarınla bitəcək. Bu 100%-dir. Bizə də təsirsiz ötüşməyəcək. Hazır olun buna. Və salam. Hazır olun buna. Qutardı getdi. O asiklavat alırsan, nəm yapışdıran şeylər alırsan, indidən götürsən ki, sən hara girəcəksən ki, ora hava girməsin, işıq düşməsin. Və sonra da o təsir ötüşəndən sonra, radiasiya azalandan sonra sən ətrafı, o əl dəyən yerləri necə təmizləyəcəksən? Və salam. 100% atılacaq. 100% atılacaq. Atom bombası atılacaq. 2 və ya daha artıq atılacaq və onunla da savaş bitəcək. Ona görə gördünüz bəyəx nə dedi? Bəyanat da verdilər ki, əgər Rusiya nüvə silahı atarsa, hətta bir tələfat baş verməsə, onu havada vursaq belə, bunun qarşılığı çox ağır olacaq. Vəssalam. Və bu kifayət qədər Putini düşmən çıxardıblar, kifayət qədər dünya Putinə qarşı birləşib, kifayət qədər. Və bunun da sonu nə olacaq? Bunun da sonu nüvə savaşı olacaq və bu boyda dünyanın itkilərini də Putinin boynuna qoyacaqlar. Onlar elə bir balaca Çitaydan mübahisə də yaransın, elə Çitaya atsınlar. Amma çox güman ki, bizim bölgələr də çox təsirlidir. Ən çox qaynayan bölgələr elə bizim bölgə. Birbaşa ortadayıq. Bu tərəf Orta Doğu, bu tərəf İran, Türkiyə. Biraz da belə fırlanırsan, gəlir Gürcüstan, Ukrayna və salam. Elə təhlükəli tərəf. Azərbaycana tozda görmüşsünüz. Qara dənizdən gələn külək gəlir. Soyuq düşəndə deyilə, bu Qara dənizdən gələn küləkdir. Biz tərəfə Xəzər dənizindən nəsə gəlmir ki? Xəzər dənizi balaca bir göldür. Biz tərəfə o yandan bəri həmişə Qara dənizdən gəlir. Nəsə, sağ olun, salamat qalın, çox uzatmayaq.
Çox burada nədən danışdı? Bir neçə məlum. İlham Əliyevin fərmanının daş təpəsinə dəysin. Paşinyan qəza yeniş etdi dedim. Yapın insan alverindən danışasıyam. Zaten hər gün danışıram. Ancaq insan alveri gedir ölkədə. Qismən danışdım mən o Toz rayonundan bağlı o insanların bütün iş adamlarının, kiçik sahibkarların hamısının tavana otuzdurulması. Üstəlik başqa insan alverlər də var. Hər efirdə deyirik, gələn efirlərdə də danışarıq. Hələlik isə efiri bitirirəm. Sağ olun, salamat qalın. Bilirsiniz niyə efiri bitirirəm? Çox danışmıram, çox xırdaçlaşıb bəzi xəbərlərini. Çünki bilirəm ki, gələcəkdə, sabahda bizim o qədər proseslər, böyük hadisələr olacaq. O qədər danışmalı məsələlər olacaq. Bir gündə 10 dəfə yayım açmaq məcburiyyətində qaldığım günlər olacaq. O günlər yaxındadır. Ona görə, indi bu lazım vaxtı bir siz də istirahat edin, mən də istirahat edin. Sağ olun, salamat qalın, var olun. Qabildən düzünə, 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 Qabil sevənlərin, bütün özlərinin, ailəsinin, əzizlərinin, bütün canında olan xəstəliklər, azar, bezar, dərd, qəm, qüssə, başına gəlmiş və gələcək faciələr, hamısı ilham sevənlərin canına keçsin, əzizlərinin canına tökülsün, Qabilə qarşı trolluq eləyənlərin, özlərinin, ailəsinin canına keçsin. Sağ olun, salamat qalın. Burada nədir? Tozun rəisi, müğənnin nəfəsin sponsoru, ay Qabil, bu Niyaməddin. Nəysə, mən onlardan məşğul olacağım. Mənə məlumatlar atın, Toz rayonu rəisi barədə, Mabini barədə. Mən məşğul olacağım. Narat olun. Yuxarıdan da mən məşğul olacağım. Narat olun. Sağ olun, salamat qalın.